Her vaxtınız xeyir olsun. Bugün mart ayının 24-ü, 2024-cü il Osmanlı kanalının canlı yayını izləyirsiniz. Bu bazar günü biz nələrdən danışacağıq? Əvvəla Moskvada, Krokus City Hall'da baş verən terror aktından sonra baş verənlər və eyni zamanda Rusiyanın Kiyev və Lvovu bombardman etməsi. Verilişimizin ikinci hissəsində bizə Kiyevdən hərbi ekspert ehtiyatı olan polkovnik İlxan bəy Nuriyev qoşulacaq və Zelenskinin cavabını müzakirə edəcəyik ki, nəyə görə Ukraynanın bu məsələdə əli olmasına dair deyilənlər cəfəngiyatdır. Amma buna baxmayaraq, Rusiya propagandası güclü işləməkdədir. Putin özü heç terror aktından cəmi 19 saat sonra çıxış edərək artıq izin Ukraynaya getdiyinə ham vurdu ki, onlar terrorçular Ukrayna sərhədini keçməyə çalışıblar. Hərçənd ki, Rusiya jurnalistləri onların Belarusiya sərhədinə ələ keçirildiyini, sərhədi yaxınlığında ələ keçirildiyini iddia edirlər. Beləliklə, bugünkü verilişimizdə biz həmçinin bu terror aktı sonrası feyklər haqqında danışacağıq. Orada bir Azərbaycan, daha doğrusu erməni elementi də var. Ermənilərin izi əli olub mu? Bu barədə yer alan Rusiya televiziyalarında və internet kanallarındakı feyklər haqqında. Və bugünkü verilişimizdə biz həm də üzümüzə gələn həftələrdə hadisələrə bir nəzər yetirəcək. 15-16 aprel beynəlxalq ədliyyə məhkəməsində, ona bəzən dünya məhkəməsində deyirlər, Haqqada Azərbaycan və Ermənistanın məsələsinə baxılacaq. Xəbərlərimiz bugün çoxdur. Sizdən ənənəvi xahiş bəyənin və paylaşıb bugün bu müxtəlif mövzuları, vacib bizim üçün mövzuları təhlil etməyə bizə Bakıdan Siyasi Menecment Akademiyasının rəhbəri, təhlilçi və şərhçi Azərbay Qasımov kimi edəcək. Azərbay, təşəkkür edirəm bugünkü yayıma qatıldığınız üçün və Novruz bayramımız mübarək olsun. Sağ olun Sevinç xanım, mən də sizə təşəkkür edirəm dəvətə görə. Həm sizi, həm də bizi izləyən hər kəsin Novruz bayramını təbrik edirəm. İnşallah bu yeni ildə bütün işlərimiz qaydasında yaxşı olacaq və bu Novruz bizə müsbət yeniliklər gətirəcək. Mənfi yox, nəsə müsbət. İnşallah. Azərbay, verilişdən əvvəl mənə biz verilişin mövzusunu başlığını müzakirə edirdik ki, daha pis gəlir, biz nəyi nəzərdə tuturuq. Əslində, terror hücumlarından sonra bir qayda olaraq daha pisi baş verir və bu yalnız Rusiyada belə deyildir. Amma ən çox da Rusiya kimi ölkələrdədir. Məsələn, yadımıza salsaq, 1999-cu il Rusiyada yaşayış evlərində baş verən terror aktından sonra o zaman başnazir Putin idi, elə Təhlükəsizlik Şurasının katibi isə Patrushev idi, indi də o vəzifədədir. Və çox həqiqətən şübhəli hadisələr, 2-ci Çeçen müharibəsinin başlanması üçün ondan istifadə olundu, adamları öz ətrafına toplamaq üçün, həmin o sentimenti gücləndirmək, biz müharibə aparmalıyıq və s. Əcəba bu dəfə də elə ola bilərmi sizcə? Mən əminəm ki, bu səfər də belə olacaq və düşünürəm ki, indi bax 300 min insanın səfərbərliyindən söhbət gedir. İndi bilmirəm, 300 min mi səfərbər edəcəklər, etmək istəyəcəklər. Amma hər bir halda bu səfərbərlik məsələsində bunu mən əminəm ki, istifadə edəcəklər sözsüz ki. Bir də Putinin açıqlaması oldu da, 19 saat keçəndən sonra açıqladı. Görünən də o idi ki, bir tərəfdən daha çox məlumat toplamağa çalışırdılar, amma digər tərəfdən də bu məlumatları da bir həzm etməyə, yəni bunu bir analiz edib və sonunda nəyi demək daha məqsəd uyğundur, daha sərf edir, bunu analiz edirlər böyük ehtimal. Ona görə düşünürəm ki, Putinin bu müraciəti, çıxışı belə gec qaldı. Amma onun indi sözüm ondadır ki, müraciətindən də nə hasil olur? O hasil olur ki, bizim əsas düşmənimiz Ukraynadır, bizim bir nömrəli problemimiz Ukraynadır və bu çıxışdan sonra aydın məsələdir ki, istər Rusiya daxilində indi biz hərçənd alışmışıq avtoritar rejim yaxud avtoritarizm sözünü istifadə edək, amma məhəllə gəlir ki, bu avtoritarizm sözü istər Azərbaycana aid olsun, istər Rusiyaya aid olsun, artıq öz o daha əvvəlki məğzini
veyahut anlamını itiribdir. Artıq avtoritarizmdan yox, artıq diktaturadan yalnız danışa bilərik. İndi söhbət Rusiyadan gedir. Diktaturanı daha da gücləndirmək, daha da sərt bir rejimə keçmək. Sözsüz ki, daxildə buna gedəcəklər. Bu da tarixi bir şeydir, yeni bir şeydir. İstər Rusiyanın öz tarixində bu var, onu bayaq qeyd etdiniz 90-cı illərdə. Və yaxud başqa ölkələrin, başqa liderlərin, diktatorların da o tarixçəsinə baxsa, o hekayələrə baxsaq, görərik ki, yəni tarix hər zaman təkrarlanır bu nöqtə nəzərdə. Və sözsüz ki, Ukrayna müharibəsi də daha da şiddətli, daha da alovlanacaq və daha da böyük bir şiddət xarakterini daşıyacaq bəli. Sözsüz. Bilirsiniz, mən xatırlayıram və bu doğrudan da yalnız Rusiya aid deyil. Yəni məsələn hətta ABŞ-da 11 sentyabr terror aktı baş verəndə mən o zaman ABŞ-daydım və hətta bir gün əvvəl xatırlarım ki, hətta Pentagon-daydım. Və sabahsı günü George Bush'un, prezident George Bush'un, ikinci George Bush'un xalqa müraciəti oldu. Və bu doğrudan da, amma mən o çıxışda məsələn demədi ki, kimlərə qarşı, dedi ki, United States is at war, Amerika müharibədədir. Amma demədi ki, kimə qarşı müharibədədir. Yəni, nə ölkə adı çəkildi, nə dedi ki, Əfqanistan, İraq və s. heç kəsin adı çəkilmədi. Dedi ki, o onlar ki, terroru törədiblər, onları cəzalarını alacaqlar. Və doğrudan da biz gördük ki, sonra ABŞ-da patriotizm akt, vətənpərvərlik aktı qəbul etdi ki, edildi ki, bu daha çox vətəndaşların izlənməsi yaxud müşahidə edilməsi tədbirlərini nəzərdə tuturdu və s. Yəni, belə deyək, prezidentin yaxud güc mühafizə orqanlarının səlahiyyətlərini artırmış oldu Amerikada da. Amma Putin isə yəni 19 saat içərisində artıq sanki bilirmiş kimi danışırdı ki, bunu törədən kimdir. Yəni, bilirmiş kimi artıq Ukrayna sərhədinə keçmək istəyirdilər. Güya Ukrayna tərəfdə onları gözləyirdilər. Yəni, aydındır ki, 19 saatda bunu müəyyən etmək çox çətindir və hətta həbs olunanlar haqqında da biz çox təzadlı şübhəli məlumatlar almaqdayıq ki, onlar və ümumiyyətlə axı IŞİD özü bu məsuliyyət üzərinə götürüb ki, mən törətmişəm və biz qərb kəşfiyyatından eşidirik ki, bu kifayət qədər mötəbərdir. Yəni, belə çıxırmı ki, əvvəla yeri gəlmiş ki, mən bunu izləyicilərimizə demək istəyirəm, çünki bizim Rusiyada da xeyli izləyicilərimiz var, Rusiyada yaşayan Azərbaycanlılar ki, həqiqətən mən düşünürəm ki, bu saat biz vacib bir məqama, mərhələyə qədəm qoymuş olmuşuq və ona görə də bizim izləyicilərimiz də, ələ xüsusda həm Azərbaycanda, həm Rusiyada yaşayanlar biraz yazdıqlarına, dediklərinə fikir versinlər, yəni ki, sentimentə qapılmamaq, bilis ki, terror kimi traktovka edilə biləcək bəyanatlardan çəkinmək, çünki bir ov əcinə ovu başlayacaq ki, kim necə reaksiya verdi, kim dəstəklədi və s. Amma sizin fikriniz, yəni Putin sanki, belə də ki, əli ilə göstərir ki, Ukrayna gedəcəkdilər və s. Yəni, siz nəyi gözləyirsiniz? Düşünürsünüz ki, o məhz Ukraynanın bağlı yeni bir plana stand vermiş olacaq, belədir mi? Yox, mən belə düşünmürəm açığı. Sadəcə demək istədiyim o idi ki, Ukrayna müharibəsi ki, başlayıb, davam edir. Putin sadəcə onu deməyə çalışdı ki, bu Ukrayna müharibəsi davam edəcək. Yəni, mən düşünürəm ki, əsas mesaj budur. Bir də belə deyək də, bax, orada bir neçə önəmli məqam var da. İlk növbədə insanlar hər yerdə oturub düşünürlər ki, bunu Putin özə ediblir, yoxsa yəni kənardan gəlib ediblər. Hətta elə bir fikir var idi mənim özümdə, yəni ilk belə alıma gələn fikir nə idi? Ya Putin özə edibdir, ya da ki, Rusiya hakimiyyəti iqtidarı daxilində hansısa bir qruplaşma, hansısa bir elita daxilində bir xaos yaratma istəyi, belə Prigojin sayağı biraz, indi onun başqa versiyası və yaxud başqa bir formasında bir xaos yaratma istəyi, bu da ola bilərdi. Hə. Amma belə deyim də, burada məlumat yalnız, məlumatın iki dənə önəmli sivil, legitim mənbəyi ola bilər. Biri Rusiya Federasiyasının, yəni rəsmi dövlətin verdiyi məlumatdır. Məsələn, Putinin ya Rusiya FSB-sinin çıxartdığı məlumat. Çünki daha çox məlumat onlardadır. Hə, indi yalan danışa bilərlər və s. öz yerində. Amma bu
daha şeydir de, belə necə deyim, məlumat daha çox onlardadır. Və ikinci təbii ki ABŞ. Niyə ABŞ? Çünki hamı bilir ki, haradasa bir 10 gün əvvəl ya 10 neçə gün əvvəl 8 bu hadisə 8 martda bəli, deməli ABŞ xəbərdarlıq etmişdi və öz vətəndaşlarına müraciət etmişdi ki, kütləvi olan o tədbirlərdə Rusiyada, böyük şəhərlərdə iştirak etməsinlər, olmasınlar. Yəni bunu demişdi. ABŞ bunu demişdisə, deməli ABŞ-da təbii ki məlumat var və daha çox o necə deyim, obyektiv məlumat onlardadır. Və mən açığı nəyi gözləyirdim? Mən gözləyirdim ki, Rusiya tərəfi rəsmi nəyi bəyan edəcək və digər tərəfdən də ABŞ nə deyəcək? ABŞ-ın dediyi nə oldu? ABŞ-ın dediyi oldu ki, bu daha çox İslamçı teröristlərə yaxud IŞİD-ə onlara yaxın bir təşkilatlardan yaxud mənbələrdən alınan məlumatdır. Sonra IŞİD də öz üzərinə götürdü, bunu bilirsiniz. Amma Putin'in çıxışı gecikdi, bayaq dediyim kimi. Gecikmənin də səbəbini mən bayaq dedim. Amma səbəbi də daha çox ondaydı ki, sanki bilmirdilər nə desinlər. Və əslində Putin'in o çıxışına baxsanız, görərsiniz ki, orada heç bir məlumat yoxdur. Tamamilə su damışır adam. Yəni, biz hamıya yardım edəcək və s. Bunu belə qoymayacaq. Orada sadəcə önəmli məqam nə idi? Önəmli məqam yeganə oydu ki, Ukraynaya qaçmaq istəyirdilər və Ukraynada bir pəncərə açmışlar onlar üçün, belə dedi. Ukrayna sərhədində. Anladım, indi sual olunur da. Ukrayna sərhədində pəncərə Ukrayna tərəfindən açılıbsa, Rusiya tərəfindən ki, pəncərə açılmıyor. Yəni o tərəfdən açılır da, bu tərəf bağlıdırsa o tərəfə necə keçəcək bu? Bax, bu məqamdır. Sanki Ukrayna məsələsini qeyd etməli idi deyə, hər şey Ukraynanın üzərinə atmalı idi deyə, ona görə bunu etdi. Bu açıq şəkildə görsənirdi və əslində barmağı ilə başqasını göstərmədi. O məsələn demədi ki, Ukrayna bunu törədi. Yaxşı, Ukrayna törətməyibsə. Onlar sadəcə Ukraynaya qaçmaq istəyirdilərsə və Ukrayna tərəfi bunlara hansısa bir pəncərə, bir çıxış yolu yaradacaqdırsa, deyəlim ki, amma onda sual olunur. Bunu kim törədib? Kim bunu edib? Məsələn, bunu Putin demədi. Bu boyda böyük bir ölkənin rəhbəri bu suala cavab vermədi. Və onun yerinə manipulyasiyalar, Simonyan nə bilim, hansısa bir videonu qırağdan çəkib ona göndəriblər, o videonu çıxardırlar və s. Bir də, baxın, o videolar var, ha, tam açıq bir tərəfdə manipulyasiyadır. Mövzunu istədikləri kimi qələmə vermək, belə göstərmək və orada əsas məqsəd də nə idi? Əsas məqsəd ondan ibarət idi ki, FSB və digərləri yaxşı çalışırlar. Biz o istənilən adamı hələ bir gün ərzində tapıb zərərsizləşdirə bilərik. Əslində, bu mesajı verməyə çalışırdılar. İnsanları sakitləşdirməyə çalışırdılar. Niyə? Çünki hər kəs gördü ki, yaxşı, sən müharibə aparırsansa başqa bir dövlətlə, deməli, sən daxildə təhlükəsizlik sən üçün önəmli məsələ olmalıdır. Məsələn, indi Rusiyada çox danışırlar da LGBT-yə qarşı, nə bilim, fərqli-fərqli bir qruplara qarşı, hansı ki, bir ciddi böyük bir problemdir. Onlara qarşı, nə bilim, müxalifətdə tutursan, həbs edirsən, gedirsən, Navalnını öldürürsən və s. Bu işləri görürsən, amma teröristlərə qarşı effektiv mübarizə aparmırsan öz ölkən daxilində. İndi biz kimdən daha çox qorxmalıyıq? Navalnidan, Yaşindən və yaxud Fadakovski və digərlərindən, yoxsa bu terrorçulardan daha çox çəkinməli, insan həyatını alan insanlardan qorxmalı. Bax, bu suala elə bir ki, cavab vermək istəyirlər ki, baxın, yəni biz güclüyük, biz qadırıq bunu etməyə, belə. Əslində, yəqin ki, bu bir ölkə üçün rüsvayçılıqdır da. Yəni, belə çıxır ki, Amerika, Britaniya sən ölkəndə baş verənləri səndən daha yaxşı bilir. Sən hətta xəbərdarlıq edirsən, yenə də onun qarşısını ala bilmirsən. Yəni, sənin kəşfiyyatın necə işləyir? Bəli, bu bir rüsvayçılıq. Bir də ikinci orada çox rüsvayçı məqam bilirsiniz nə idi? Məsələn, indi siz Amerika ilə bir az müqayisə etdiniz, bu işlə nə mənada? Aydındır, yəni istənilən ölkədə
Məsələn, indi azadlıq məsələləri var, bir də təhlükəsizlik məsələsi var. Əgər bir müharibə aparırsa ölkə, cəmiyyət və yaxud hansısa terroristik bir hərəkətlər olursa, hadisələr baş verirsə, istər-istəməz o azadlıq məsələsi ikinci plana gedir, daha çox təhlükəsizlik məsələsi ön plana çıxır. Məsələn, ABŞ-da baş verən bu idi. Amma ABŞ-da hansısa həbs olunan, deyəlim ki, və onun məhkəməsi də keçirilməyən bir nədəsə günahlandırılan bir şəxsi mərkəzi televiziyaya, o efirə onun qulağını kəsmək, nə bilim, bürünü çıxartmaq, efirdə ona tok bədəninə vermək, yəni bu işgəncə aktlarını göstərmək, belə şeylər yoxdur axı, elə deyil. Amma Rusiyada bu baş verir. Bu bilirsiniz necə? Valla bu 17-ci əsrdir, 18-ci əsrdir. Nədir? Orta əsrlərdə qalıb yəni bu cəmiyyət. Bu barbarlıqdır da. Sən axını necə göstərə bilərsən? Sən özünə necə mən hüquqi dövlətəm deyə bilərsən? Bizdə qanunlar var, bizdə hüquq var. Biz daha üst bir sivilizasiya və yaxud bir mədəniyyət formalaşdırmışıq. Ona görə Ukrayna heç vaxt olmayıb, Ukrayna pisdir filan. Sən bunu ən azı Ukraynaya necə deyə bilərsən? Bax, bu yanlışlıqdır açıq. Və bunu göstərirlər. Mənə elə gəlir ki, bu elə öz fiyaskanı örtbastır etmək üçündür. Yəni, həmin o qisas adamlar səndən günahı səndə görür ki, sən hara baxırdın, sən necə olur, sən Navalnyları tutmaq üçün bütün onları terrorçu deyirsən, burada isə həqiqi terrorçular haqqında sənə xəbərdarlıq edirlər və sən onu vecə almırsan, nə bilim, heç nə etmirsən və həmin o qisası necəsə almaq. Mən əminəm ki, məsələn, bugün 24 mart Rusiyada matəm günü elan olunub. Mütləq onlar Ukraynanı vurmalıdırlar və vururlar da. Yəni ki, kompensasiya etmək, bax görürsən, biz də nəyəsə yarayırıq kimi. Bilirsiniz, mən əslində həmin o Rusiya televiziyalarına toxunmuş, yeri gəlmişkən, bilirsiniz, məni təsirləndirən həm də oldu ki, bu terror aktında işləyən həmin o inagent kimi terror siyahısına salınan təşkilatlar oldu. Məsələn, Dorsdə və durmadan gecə gündüz yayım apardı və hətta yazıq deyir ki, adamlar zəng edirlər, onları telefonla qoşur, efirə qoşur və deyir ki, danışın, amma ad familiyavızı deməyin, çünki bizdir inagentik. Yəni, birisi drama deyə bu. Drama, yəni sənin millətivə xidmət edən həmin o dar ayaqda görsənir və adamları qorumaq üçün deyir ki, heç olmasa siz adınızı deməyim. Yeri gəlmiş ki, mən elə həmin o Dorska telekanalından bir nümunə gətirmək istəyirəm. Orada bir Azərbaycanlı Emin adlı şəxsin də müsahibəsi oldu və o iddia etdi ki, onlar özüm gözümdən görmüşəm, o ermənidir. Sonra nə oldu? Deyəsən, o müsahibə sonluğu yaxşı olmadı, elə deyilmi? Orada belə bir, necə deyim, provokasiyamı deyim, yəni böyük ehtimal yalan idi da, bu açıq görsənirdi. Deməli, Krokus City-nin bir işçisindən, Emin adlı işçisindən müsahibə aldılar. Üzünü göstərmədən sadəcə səsi var idi. Və o dedi ki, sadəcə şeydirdi, yəni bu hadisələr necə baş verdi, bunu danışırdı. Və sonunda bildirdi ki, bəs o milliyyətçə Azərbaycanlıdır və Krokusda işləyənlərin 90-95% məhz etnik azərbaycanlılardır. Azərbaycanın məşəli nümayəndə, deməli Rusiya vətəndaşlarıdır daha çox. Və o erməni deməli dilini də belə bilirmiş və terroristlərin arasında ermənilər də var imiş. Və teröristlərin də bir qismi erməni dilində danışırmış. Hətta insanları güllələyəndə erməni dilində müəyyən söyüşlər söyürmüş filan. Bunu dilə gətirdi. Ondan sonra yeri gəlmiş ki, bizim sosial şəbəkədə də bu məsələlər paylaşıldı. Həm bu Doş kanalında Emin'in dediklərini belə paylaşmağa başladılar. Həm də sadəcə Emin'in yox, digər. Məsələn, mən səhv etmirəmsə, Baku
TV'de gördüm ben bunu. Orada hatta başlık çarpmışlar ki bunun arkasında Ermənistan rəhbərliyi durur. Yani bunlar DTX'ya bağlı kanallardır. Mesela Haqqın Az da biz bilirik ki təhlükəsiz orqanlarının əlaqəsi olandır. O da belə bir yazı vermişdi ki Asaladır vesaire. O da rezonans vermişdi Rusya bloggerlər arasında. Sanki bir səfərbər olunmuş bir kampanya getdi ki bunu bəli. Ama mən hətta düşünürəm ki, o hiss olunurdu səsindən belə yanaşmasından, o həmin o Eminin bu müsahibəsində də tam bilinirdi ki, bu bir sifarişdir. Yəni buna deyiblər ki, bu şəkildə mütləq deyərsən Doş kanalına çıxın. Sanki bu, o da bu sifarişi yerinə yetirmiş oldu. Bu açıq hiss olunurdu. Amma elə bir ki, bu kampaniya təzə büsət alırdı sanki. Sonradan elə bir ki, bu kampaniyanı söndürdülər. Yuxarıdan bir tapşırıq gəldi ki, yox, buna ehtiyac yoxdur, etməyin. Bu da ola bilsin ki, həmçinin də, nə bilim, Ruslarla əlaqəli olaraq, nə bilim, deyərim ki, nə bilim, Kremlin'dan və s. oradan bir direktivlər gəldi yenə. O da ola bilər, tezislər ki, bu deyil. Və yenə mən qayıdıram... Ukraynanın başını atmaq, Ukraynanın üstünü atmaq lazımdır. Yəni, fikri yayındırmayın. Yəni, mən yenə qayıdıram Putin'in çıxışına. Yəni, Putin'in çıxışı nə idi? Yəni, adam heç nə danışmadı da. Mənim əslində açıq çıxıb deməliydi ki, biz bilirik kimlərdir. Məsələn, bu IŞİD'dir, bu nə bilim filan təşkilat. Tutalım ki, da bunu deyə bilər. Və yaxud açıq deyə bilərdi ki, bunu Ukrayna edib və biz bunu subut edəcəyik. Bizim əlimizdə faktlar var və s. Bunu da demədi. Heç nə demədi. Sadəcə Ukrayna üzərinə attı ki, o da necə? Baxın, yəni Ukrayna tərəfdə onlar üçün bir pəncərə çıxış yolu yaratmışlar filan. Güya biz bunu bilirik. Bu qədər yəni. Amma Ukrayna sözü orada deyildi. Bu xalq üçün, insanlar üçün yetərlidir. O ədavəti filanı, yaxud Ukrayna mövzusunu daha da qabarıq şəkildə bir daha gündəmdə saxlamaq. Bir də önəmli məqam nədir burada? Önəmli məqam olur ki, Sevinç xanım, Putin bizim Ukraynadan və yaxud Ukraynada yox, hətta Qərbdən başqa düşmənimiz yoxdur. Bu mesajı həmçinin gücləndirməyə yaxud olduğu kimi saxlamağa çalışdı. Çünki əgər desəydi ki, işi dedi, əgər desəydi ki, hansısa başqa bir qüvvələr edir, onda istər-istəməz insanlarda bir fikir yaranardı ki, bizim düşmənimiz Qərb deyil. Və yaxud Qərbdən başqa da düşmənlərimiz var. Deməli, bizim siyasətimiz yanlışdır. Xarici siyasətimiz yanlışdır, fərqli-fərqli dövlətlərlə münasibətlərimiz deməli yanlışdır. Ən az insanlar bunu düşünə bilərlər. Ona görə o düşmənimiz Ukraynadır, əsas mövzu Ukraynadır və onun da elə bir ki, patronajı Qərbdir və bizim də əsas düşmənimiz, əsas işimiz Qərbləndir. Başqa heç kəs yoxdur. Bax, bu versiyanı saxlamaq üçün bax bunu etdi. Bu da belə deyə də saxtalaşdırmaqdır da. Yəni bu saxtalaşdırmağı da davam etdilər. Sadəcə bu qədər. Yəni onlar Putin o çıxışında ümumiyyətlə IŞİD-in məsuliyyəti öz üzərinə götürməsinə toxunmadı. Yəni, sanki heç belə bir informasiya da yoxdur. Yəni, başqa məsələ ki, sən deyə bilərsin ki, biz bunu dəqiqləşdiririk, nə bilim, yoxluyuruq. Amma, yəni, hər halda iki dəfə hətta öz üzərinə götürən açıqlama verir. Biz başa düşürük ki, bu onlar üçün də bir PR-dır ki, biz bunu etmişik. Amma, yəni, Putin çıxışında heç bir, yəni, bu çox qəribədir. Yəni, sizin də dediyiniz kimi adam göstərmək istəyir ki, bizim bir düşmənimiz var, o da Ukrayna tiri qərbdir. Bax, belə. Yeri gəlmişkən, o Emin adlı Azərbaycanlının çıxışına görə sonra Dorj telekanalı üzr də istədi. Yəni, o müsahibə daha sonra yığışdırıldı da. Yəni, bəli, yəni, sanki yəni, tutmadı özünü. Belə deyək, erməni izinə dair deyilənlər tutmadı. Həm də ona görə ki, yəni Moskvanın təlimatı odur ki, hamısını ancaq bax, bunların üstünə atmalıyıq. Yeri gəlmişkən, Putin deyə bilmədiyini onun Salavyovları, nə bilim, Simonyanları deyirdi. Məsələn, Simonyan açıq yazdı ki, işidi boş verin, etə xaxlı, etə ni igil, etə xaxlı.
Yani cəmi bir neçə saat keçirib, sən hələ axtarmalısan, hələ məlum deyil bu həbs olunan 4 nəfərdir mi, yaxud məsəl üçün 20 nəfərin olmasına dair məlumatlar gəzir, yəni görülənlər var. Siz hardan bilirsiniz, bəlkə bir doğrudan da işi tapacaq öz təsdiqini, amma əvvəldən deyir, araşdırmaya başlamamış artıq nəticəsini bilirlər. Bu da çox çox şübhəli görünür. Ümumiyyətlə, Moskvanın özünün olması mən belə başlayırım ki, ən populyar düşüncədir, elə deyil mi? Yəni bunu Rusiyanın özündə də, kənarda da ki, sizin fikriniz? Ha, sual biraz dəqiqləşdirsəydiniz, bu tam Yəni başa düşmədim. ən çox, ən populyar versiya, məsəl üçün bizim izləyicilərimiz, mən əminəm ki, indi burada live chatdə də yazırlar, bundan əvvəl də yazırdılar ki, Rusiyanın öz işidir, yəni FSB-nin öz işidir. Yəqin ki, bu fikri dağıtmaq üçün doğrudan da bir nəsə araşdırma aparılmalıdır da, yəni bu cür siyasi Ama qiymətləndirmə məsələ yox. bilirsiniz nə yerdədir. Hə, başa düşdüm. Məsələ bilirsiniz nə yerdədir. Əslində, bax, Solovyovlar olsun, Simonyan olsun, sonra məsələn FSB-nin özünün bu hərəkətləri olsun, o qulaq kəsmək və s. Putin'in özünün çıxıb heç nə deməməsi. Yəni, bax, artıq üçüncü dəfə deyirəm də, adamın çıxışında heç nə yox idi. Yəni, heç nə su idi çıxır, sadəcə Ukraynaya qaçmaq istəyirdilər. Bircə bunu demək. Yəni bunu deməsi. Bunlar hamısı bilirsiniz nədən xəbər verir? Bunlar hamısı ondan xəbər verir ki, bunlar daha çox savadsız, biliksiz və manipulyasiyaya tam belə açıq bir kütlə var. O kütləyə oynayırlar daha çox. O kütləyə daha çox göstərməyə çalışırlar ki, bak problem budur ya. Yeri gəlmişkən, o bizdə bir söz var, deyirlər ki, indi müharibə olacaq, yenə kasıbın uşağı gedib, məsələn, şəhid olacaq, orada öləcək də. Bax, elə bil ki, eyni şəkildə bu adamlara nağıl danışırlar, bu kütləyələrə nağıl danışırlar, onları aldadırlar, manipülasiya edirlər. Və onu da daha çox sosial şəbəkələrdən daha çox televiziya vasitəsilə edirlər və sonucunda da mobilizasiya olanda, səfərbərliyi olanda, müharibəyə də məhz o təbəqədən olan adamlara göndərirlər. Məsələn, diqqət etsəniz, bir statistika var da, böyük şəhərlərdən az adam gedib müharibəyə. Və onu bilərəkdən özləri bunu etmirlər. Məsələn, səfərbərlik edəndə daha çox kiçik kəndlərdən, nə bilim, belə deyim də, kasıb o təbəqələrdən uşaqları yığıb aparırlar müharibəyə. Məsələn, Moskvadan müharibəyə gedənlərin sayı, yəni yaxud proporsiyası digər şəhərlərə baxanda çox aşağıdır. Sankt-Peterburqda çox aşağıdır, Yekaterinburqda çox aşağıdır. O böyük şəhərlərdə hansında ki o elita yerləşib, yaxud orta təbəqə və yaxud daha üst təbəqə var, oradan aparmırlar. Və yeri gəlmişkən o təbliğat da ora keçərli deyil. Adamın ən azı belə deyim də bir orta deməli məktəb bir yaxud universitet deyəlim ki bir təhsili varsa, sosial şəbəkələrə çıxışı varsa, ən azı prosesləri izləyirsə, bu manipulyasiyalar o insanlar üçün keçərli deyir. Bunlar sadəcə yenə deyirəm, bunlar məhz o bu avtoritar rejimlərin əslində yaxud diktaturaların ümumi bir onları səciyyələndirən bir xarakteristikadır da. Məsələn, Almaniyasında da eynidir. Məsələn, Hitler daha çox təsir və dəstək hardan alırdı? Böyük şəhərlərdən daha çox kasıb təbəqələrdən, kiçik şəhərlərdən alırdı. Məsələn, hətta Avropada Orban, məsələn, Budapeştdə uduzur seçkiləri. Və yaxud Macarıstan böyük şəhərlərində seçkiləri uduzur. Eyni şəkildə Erdoğan Türkiyədə. Məsələn, İzmir'dir, Antalya'dır, İstanbul'dur, Ankara'dır. Məsələn, bu bələdiyyələri bir qayda olaraq uduzur, deməli, AKP iqtidarı. Amma o savadsız kütlədə, hansı ki, məsələn, belə ucqar regionlarda yaşayır, onlardan daha çox səs alırlar.
Bax bu umumi bir belə deyim də avtoritar rejimlərin onları xarakterizə edən bir umumi cəhətdir. Eyni şəkildə də Putin. Yəni ən azı ona baxan insan düşünməlidir ki, mən 17-ci əsrdə yaşayıram, mən 18-ci əsrdə yaşayıram. Bu qulaq kəsmək nə deməkdir? Bunu da televizorda çıxarıb göstərmək. Adamın məhkəməsini sən keçirməmişsən. Bəlkə bu adam ümumiyyətlə orada olmayıb. Döyə-döyə bu adamı yəni üzərinə qoymuşsun, bəlkə əvvəlcə demişsiniz ki, sən çıxıb bunu deməlisən. Bir də məsələn çıxıb deyir ki, 500 min rubl mənə deyiblər, verəcəklər. O da hələ yarısını veriblər, 250 mini. Bu da bilirsiniz nə qədər pul eləyir? 2500 dollar. 2500 dollar. İndi sual olunur, yaxşı, 2000 həmin o avtomatın qiymətinə qədərdir. Yəni sual Bilirsiniz. olunur. Ona necə verdilər o avtomatı sənə? Yəni bu ən azı sadə suallardır da. Amma o təbəqə o sualları vermir. Və bu rejimləri saxlayan məhz bu savadsızlıqdır. Bu savadsız təbəqədir. Və onlar da həmişə çalışırlar ki, bu təbəqəni bəsləsinlər. Və o təbəqə də böyük olsun. Yəni insanlar savad almasınlar, insanlar müstəqil olmasınlar, həm təhsilləri yüksək olmasın, həmçində təbii ki, maliyyə imkanları daha da yaxşı olmasın ki, informasiya əli çatsın. Bax, Nazır Bey, belə ben Azərbaycanda da aslında etmişsiniz. çok güzel bir megama dokundunuz. Mesela hatta böyle bir fake'e de ben rast geldim. Yine de Rusya telekanallarının birinde gösterdiler ki, demeli Ukrayna'nın generalı deyir ki, biz etmişik. Yani tahmin edilir ki, bu deepfake'dir. Artık süni zeka programıyla bunu düzeldiler. Yani fake'leri bırakırlar televizyon kanalına. Ama bilirsiniz, Moskva ve sanki ümumiyyətlə bu terör aktı için məhz Moskva'nın ve seçilmesi ve aynı zamanda yani Krokus zalı bu belə deyək də həmin o dırnaqarası intelligensiyanın yaxud nə bilim orta sinifin yani imkanı konserte kim bilet alabilir? Yani bu en kasıb təbəqə değil de. Bu hem de onunla bağlıdır ki evvela bir taraftan mesela şimdi Navalny'nin dəfni de neyi gösterdi? Gösterdi ki en çok da şehirlerde adamlar etirazçı elektorat oradadır. Həm də ona görə ki, müharibəyə gedənlər də daha çox Sibirdən gedənlərdir, nə bilim, müsəlman xalqlardır və s. Ən çox anti-war, anti-müharibə narrativi, yəni sentimenti məhz böyük şəhərlərdədir və sanki müharibəni cəmaatın evinə gətirmək üçün, yəni adam özü müharibəyə getmirsə, müharibəni onun evinə gətirir ki, sən öz gözlərinə gör və səndə qisas hissi yaransın. Bax, görürsənmi, sən İnanmırdın ki müharibədə Ukraynaya getmək və geri gəlmişsə Putin orada çıxışında bir neonasist kəlməsini də işlətdi. Yəni eynən Ukrayna haqqında nə deyirsə bu terror haqqında da onu dedi. Yəni təhdəşir onları birləşdirmək üçün bunlar da bunu edənlər də neonasistlərdir və eyni zamanda adamlarda o qisas hissi yaratmaq. Bak görürsəmi bu neçə nəfərdir artıq ölənlərin sayı da artıb yerə gəlmiş ki 154-ə çatıb rəsmi rəqəm. 154 adamı bu cür qətlə yetirən, yəni varvar kimi öldürən bil ki Ukraynadır və heç olmasa indi səndə o Ukraynaya bir nifrət yaransın və sən bu anti müharibə ritorikasından uzaqlaşasan. Mən əminəm ki bu məqamlarda var. Sözsüz, yəni bu məqamlar da var, amma əsas məsələ yenə sizin o verilişə, o çıxartdığınız başlıqla bağlı. Yəni görünən odur ki, həm Rusiyanın daxilində, indi düzdür, bu terror aktı oldu, amma o demək deyir ki, indi müəyyən dövrdən sonra yenə terror aktları olacaq. Amma bir şey aydındır ki, Rusiyanın daxili belə necə deyim, xaos, çaşnaşma, yəni hamilədirlər də buna, açığı deyim. Yəni proses onu göstərir. Aydındır ki, daha doğrusu diktaturanı daha da gücləndirəcək. Amma bu da bu güc elə ki əks qüvvəyə bərabərdir. Yəni bunu bir daxildə həm elitanın daxilində bu bir çoxların xoşuna gəlməyəcək. Yəni elita daxilində bir parçalamaya gətirib çıxarılacaq sonuç edir. Sözsüz ki. Yeri gelmişken. Aha, buyurun.
Yeri gelmişken bugün Mart ayının 24'ü Yerevan'da maraqlı hadisələr baş verib. Yəni təxminən saat 16'da Ararat vilayətində deməli Artaşat polis şöbəsinə belə deyək hücum olub. Bunu hücum adlandırmaq olar mı? Bəli, orada atışma baş verib. Və patrul xidməti ilə polisə qarşı və bundan görsənən odur ki, hətta bu atışmadan deməli xəsarət alanlar da var. Və 6 deməli güllə atılıb. Yəni patrul xidməti və polis hələ araşdırır nələr baş verdiyini. Bilmirəm, siz burada bir maraqlı bir əlaqə görürsünüzmü? Mən bu terror hadisəsi ilə Krokus'ta baş verən bir əlaqə görmürəm açığı. Sadəcə Ermənistan-Rusiya münasibətləri yəni işığında bu məsələyə baxanda sözsüz ki, bu münasibətlər nöqtə nəzərdən bir əlaqə görürəm. Əlaqə ondadır ki, Ermənistanı çalxalamağa çalışırlar sözsüz ki, bax indi müxalifətin mitinqi gözlənilir. İndi bir dəfə etmək istədilər, nəsə alınmadı. Amma daha yeni-yeni mitinqləri gözlənilir, açıq deyim. Parlament daxilində müəyyən provokasiyalar gözlənilir. Mən bu hadisəni də yeri gəlmiş ki, 50-yə yaxın adam həbs olundu bugün. Ermənistanda 50-yə yaxın adam və onların üzərində soyuq və tapanca filan bu cür silahlar da götürülüb. Yəni bu şəkildə onlar həbs olunublar. Yəni bu kimi hadisələr böyük ehtimal Ermənistanda çoxalacaq və Rusiya çalışacaq ki, çalxalandırsın. Zaten çalışır, neçə illərdir yəni bunu etməyə çalışır sözsüz ki. Yəni bu da bu ümumi prosesin yəni son illərin trendinin bir davamıdır, yəni bir tərkib hissəsidir. Belə deyərdim. Amma Krokus'taki o terror aktıyla bir əlaqə görmürəm. Yox, mən elə bir Krokus'la demirdim əlaqəni. Mən də elə sizin kimi nəzər tuturdum ki, yəni bu aydındır ki, Ukraynadır, Ermənistandır, nə bilim, Polşadır, digər qonşularına qarşı bax belə bir nələr isə etmək cəhdi, həmin o cəhdlərin toplumudur. Mən Azərbaycanda da bir dörd kənd ətrafında bir çox hərbi narrativ var idi. Yəni yandaş media yaxud hakimiyyətin politoloqları çıxıb deyirlər ki, az qala biz müharibə başlamalıyıq dörd kəndlə bağlı. Yəni biz azad etməliyik, işğaldan azad etmək üçün biz müharibəyə başlamalıyıq, cənab baş komandan eşit bizi və s. Yəni bu cür bir narrativ də var idi. Və dərhal da ələxüsus da NATO baş katibinin səfərindən sonra Paşinyan dedi ki, biz dörd kəndi təhvil verməyə hazırıq. Bax belə bir cavabı oldu. Siz nələri müşahidə edirsiniz? Yəni nədən, nəyə görə belə bu dörd kənd bu qədər birdən-birə vacib oldu və bu narrativ əslində nəyə xidmət edir? Əslində bilirsiniz, Sevinç xanım, bax bu, biz indi dörd kəndi danışırıq da. Ümumiyyətlə, bu Ermənistan məsələsi, yaxud sülh sazişi məsələsi necə deyim sizə, bir dalğavari bir prosesdir Bu məsələ. narrativə Hakimiyyət bunu bir dalğavari prosesə çeviribdir. Məsələn, bir gün çıxıb deyirlər ki, hə, konstitusiya məsələsidir, Ermənistan konstitusiyasını mütləq dəyişməlidir. Hə? Və onu elə bir gün olur ki, və yaxud elə həftələr olur ki, bunu aqressiv şəkildə deyirlər. Yəni bunu etməlilər, etməsələr müharibə olacaq, filan şey olacaq və s. Sonra görürsən ki, biraz onu azaldırlar. Elə bil ki, o dalga biraz azalır. Sonra məsələn, bu dalgadan əvvəl, yaxud konstitusiya məsələsindən əvvəl başqa bir məsələ vardı. Məsələn, Zəngəzur. Hər halda yanınızdadır. İlham Əliyev ilk o dövrlərdə 2000 21-22'de ne deyirdi? Deyirdi ki, Zəngəzur dəhlizi de olmalıdır filan. Sonra daha bir büyük bir dalga geldi sanki.
Ha, bəs onlar bunu reallaşdırmaq istəməsələr, biz onu güc yoluna girib yerə reallaşdıracağıq. Sonra dediler ki, yox, İlham Əliyev bunu nəzərdə tutub. Hətta İlham Əliyev özü sonra çıxıb dedi ki, biz tankla ora gedəsi deyilik, biz maşına minib gedəcəyik. Yəni, adı bir maşınla gedəcəyik. Tankla heç də getməyi planlaşdırmırdı. Yəni, bu, bilirsiniz, o, yenə deyirəm, dalğavaridir də. Bu proses artıq 4 ildir gedir, yəni 4 ildir. İndi də eyni şəkildə 4 kənd. Birinci 4 kəndlə necə başladılar? Sadəcə bu 4 kənd Azərbaycana qaytarılmalıdır, bunun danışıqlar yoluyla. Sonra bunu artıq ritorikanı dəyişdilər, militarist bir ritorika keçdilər. İndi yenidən sanki yenə başqa bir o dalğa endi, yenidən daha belə necə deyim geri militarist Səngiyir, bəli. ritorikayla Səngiyev geri militarist ritorikayla bunu Evet. təqdim etmeye başladı. Ama bu demek değil ki sabah yine ya bu mövzuda ya da başka bir mövzuda yeniden militarist ritorika başlatmışlar. Bu esnada bir mesele dediğim. Aslında bak bayağı biz ne derdi? Derdi ki Rusya'nın özünün dahilinde o haos dönemi mesela gözlənilendi de elita dahilinde o parçalanma falanların olması. Hatta ben istisna etmirəm ki ne bileyim diyelim ki yeni terror aktları da olabilir. Yani indi demirəm sabah bir gün olacak ama ehtimal olarak bunu deyirəm de. Yani bu mümkündür. Çünkü dövlət bak bu sabit, geri-stabil bir döneme qədəm qoydu. Yani bunu açık şekilde biz görebiliriz Rusya'da. Yani sözüm nədədir? Sözüm ondadır ki, həm Ukrayna müharibəsində biz müharibənin daha da şiddətlənməsini görə bilərik. Və bunun yanında da Cənubi Qafqazda da məsələn İlham Əliyev və Azərbaycana da təzyiqləri böyük ehtimal artıracaqdır. Yəni o baxımdan ki, məsələn Zəngəzur məsələsi qalıbdır, artıq vaxtımız yoxdur. Bu məsələn yəni həll etmək lazımdır. Və yeri gəlmişkən istər O'Brien'ın deməli keçən il noyabrdaydı da, noyabrda gəlişi, o cümlədən Stoltenberg'in Bakıya təşrif buyurması, hər ikisi elə bil ki bunu biraz söndürdülər. Yani elə bil ki çok yaxınlaşmışdılar bu müharibəyə. Birçoxları bunu görməyə bilər, ama biz indi baxırıq, analiz edirik, müşahidə edirik, bunu görürük təbii ki. ABŞ ve diğerleri bizden daha da yaxşı görürler. Bu prosesin zaten içindədirlər. Ve onların gelişinden sonra bu azacık səngidi. Ama artık indi ola bilsin ki bu Krokus bu terror hadisesinden sonra bu proses de daha çok böyle sürətləndi. Yani artık o ne bileyim düğmeye tamamıyla basıp günün bir günü biz yine deyirəm bir müharibənin şahidi ola bilər. Mən yenə hesab edirəm ki, müharibə ehtimalı olduqca yüksəkdir. Olduqca yüksəkdir və yenə deyirəm ki, müharibənin olmamasını sadəcə bir hansısa bir force major hadisə bunun qarşısını ala bilər. Mən hələ ki bir şey görmürəm. Yəni ki, bir force major olmasa bu müharibə ehtimalı yenə deyirəm olduqca yüksəkdir. Və Stoltenberg'in de elə gelişi bununla bağlıydı diye düşünürüm. Necə ki O'Brien gelmişti, mesajlarını çatdırdı. Aynı şekilde de Stoltenberg. Yani COP 29 değildi de Stoltenberg'i Bakı'ya getiren. Yok yok, tabii ki Es değildi. Ha, geri gelmişken bak burada önemli məqam bilirsiniz nədir bir de Stoltenberg'in gelişinde. Geçen sefer elə axırıncı verilişimizde biz neye danıştık? Onu dedik ki, Ukrayna hücumuna kadar, yani Ukrayna krizisine kadar 2014 ve ilk nöbette de 2022 Ukrayna müharibesine kadar Gərb Cənubi Qafqaz bölgesini Rusiyanın təsir dairəsi kimi görürdü. Bunu keçen sefer danışırdı deyirdi de. Və Stoltenberg kimi bir şəxsin
Cənubi Qafqaza gəlməsi, 3 elə Cənubi Qafqaz respublikalarında olması, 3 gününü Cənubi Qafqazda keçirməsi bir daha onu göstərir ki, Cənubi Qafqaz artıq Qərb üçün önəmli bir bölgəyə çevrilir. Dünənə qədər bu yoxdur. O qədər də önəmsəm. Artıq bu gəliş onu göstərir ki, bir daha altını çizərək qeyd etmək istəyirəm ki, Cənubi Qafqaz artıq rəqabət arenasına çevrilibdir. Və bu da o deməkdir ki, bizi çox maraqlı və ciddi proseslər gözləyir. Artıq heç də burada olan o diktatura rejimlər, indi Azərbaycandan bu daha çox söhbət gedir. Çünki həm Ermənistan, həm Gürcüstan da tamamilə başqa inkişaf yolunu seçiblər və o yoluna getməlidirlər. Diktatura hal-hazırda Azərbaycandadır. Bu deməkdir ki, burada sadəcə diktaturanın istədikləri kimi saxlaya bilməyəcəklər. Artıq vəziyyət dəyişib. Bir çox şeyə göz yummayacaqlar. Sadəcə müəyyən şeylərə göz yumurlar. Siyasi həbslərə və s. repressiyalara, yalnız Ukrayna məsələsinə və Ermənistan məsələsinə görə hal-hazırda. Amma bu problemlər də yavaş-yavaş çözüləcək sözsüz. Və elə bir dönəmə gələcək ki, və mən bunu yaxın 2 il ərzində gözləyirəm və mən hesab etmirəm ki, bu 5 il, 10 il, 15, 20 il çəkəcək. Heç də elə olmayacaq. Yaxın 2 il ərzində vəziyyətin ciddi şəkildə dəyişəcəyini mən gözləyirəm. Bu birinci məsələ hansı ki qeyd etmək istəyirəm. Nə mənada dəyişməsi? Yəni siz nəyi gözləyirsiniz? Yəni Ermənistana nə bilim namizəd statusu verilməsi necə dəyişəcək? Yox, artıq Azərbaycanla tamamilə başqa dildə danışacaqlar. Tamamilə başqa dildə danışacaqlar. Bugünə qədər bir çox məsələdə, məsələn, yola verirdilərsə, göz yumurdularsa, bunlar olmayacaq artıq. Artıq çok sert rəqabət, necə deyim, mərhələsinə qədəm qoymaqdadır Cənubi Qafqaz. İlk növbədə Azərbaycanla münasibət məsələsi. Yəni, mən bunu nəzərdə tuturdum. Bir də Stoltenberg'in gəlişi. Stoltenberg'in gəlişi, məsələn, Azərbaycana heç də hərbi məsələlərin müzakirəsinə həsr olunmamışdır. Yəni, burada sırf Ermənistan məsələsi ilə bağlı mesaj vermək üçün gəlmişdi. Yəni şəxsən mən belə görürəm. Və əslində Stoltenberg kimdir? Bax bir sual oldu da. Aydındır, NATO-nun baş katibidir, bu aydın məsələdir. NATO sadəcə hərbi bir alyans deyil, o həmçinin siyasi alyansdır. İndi mən, məsələn, Fransanın özü vaxtilə hərbi alyansa üzv deyildi, amma siyasi o NATO-nun hissəsinə ora üzvüydü. Hərbi hissəsinə isə üzv olmamışdı da. Məsələn, bunu da qeyd edə bilərik. Yəni, sadəcə hərbi bir birlik yaxud alyans deyil NATO. Bir bunu qeyd etmək lazım. Yəni, sözüm nədədir? Sözüm ondadır ki, kollektiv qərbin mövqeyini, məsələn, ən yaxşı kim çatdıra bilərdi? Burada 2 dənə şəxs var. Ya bunu Stoltenberg etməli idi, ya da diyelim ki Avrupa Birliği'nin şurasının prezidenti mesela veyahut komissiyasının sədri bunlar edə bilərdi. Ama indi bir müəyyən ölkələr var ki Avrupa Birliği'nin üzvü deyil. Məsələn ABŞ, Britaniya. Elə deyil. Onların fikirlərini ki Avrupa Komissiyasının prezidenti çatdı, katibi çatdırası değildi ki. Elə deyil. Ona görə ən yaxşı fiqur bu işi görmək üçün mən hesab edirəm ki Stoltenberg idi. Və Stoltenberg mən fikirləşirəm ki İlham Əliyev və kollektiv qərbin mövqeyini çatdırmışdı. Və bu mövqedə Ermənistanla bağlı idi ki biz burada müharibə görmək istəmirik. Və Ermənistandan heç bir halda müdaxilənin olunmasını, hücumun ona olunmasını istəmirik. Və mən burada hesab edirəm ki, məsələ sadəcə Zəngəzur dəhlizi ilə bağlı deyil. O cümlədən də 4 kəndlə də bağlıdır ki, həm baxın, yəni verir də sizə. Daxildə bunu həll edib, bu 4 kəndi sizə təhvil verəcək. Yəni siz müharibə getməyin heç bir halda. Mənə elə gəlir ki, əsas mesaj buydu. 4 kəndə gəlincəsə, açığı bilirsiniz, yəni çox biabırçı bir vəziyyətdir. Yəni bunu elə təqdim edirlər ki, və çox ağıllı
belə özlərini göstərir, belə palaz-palaz statuslar mən görürəm sosial şəbəkələrdə hansısa bir partiyanın güya katibi, sədri, partiyalarında yəni indi adlarını partiya qoyublar və yaxud araşdırma mərkəzlərinin sədrləri, analitikləri. Güya bu dörd kənd nəsə Azərbaycan həyatında belə strateji əhəmiyyətdə malik olan bir məsələdir. Bu şəkildə təqdim edirlər bunu. Halbuki insanlara deyilməlidir ki, yəni bu müharibə başlasa, la bu dörd kənd uğrunda müharibəyə, hətta biz daha çox nəsə itirə bilərik, nəinki bu olmasa. Yəni bunun bizə gəlməsi ilə yəni bizim həyatımızda belə dəhşətli nəsə dəyişməyəcək. Yox, mən də başa düşürəm, mən də qəbul edirəm ki, hər torpağımızın hər qarışı, hər santimetri önəmlidir, sözsüz. Amma indi tarixdə hələ məqamlar var ki, sən onu müharibə edə bilməzsən də və bu sənə lazım deyil. Bu ilk növbədə sən bilirsən ki, Rusiyaya lazımdır. Və daha çox ərazi itirə bilərik, Naxçıvanı itirə bilərik. Adi bir şey deyim də, mən hətta çox uzağa getdim, çox kiçik bir şey deyim. Hesab edək ki, biz müharibəyə başladıq, belə lokalda kiçik bir şey. Və bu dörd kəndi deyəlim ki, 5 saat ərzində azad etdi, ya 1 saat ərzində azad etdi. Amma bunun nəticəsində isə Paşinyanı devirdilər. Biz müxalifətə yardımcı olduq da, Rusiya müxalifətinə, Ermənistan daxilində yardımcı olduq. Paşinyanı devirdilər. İndi sual olunur, Paşinyanı devirəndən sonra, Rusiya ora öz adamını təyin edəndən sonra, yəni hansı daha yaxşıdır? Dörd kənd sənə keçibdir və Rusiyanın nəzarəti altında Ermənistan əldə etmişsən bunun nəticəsində. Bu daha yaxşıdır mı yəni? Bax, indi sual verirəm də. Və bu bizim bundan sonraki həyatımızı daha rahat mı edəcək? Bizim dövlətimizin təhlükəsizliyini daha da qorumuş olacaq. Yoxsa necə? Yaxud bu dörd kənd bizə gələndən sonra biz belə dəhşətli bir təhlükəsizlik, bir immunitet mi qazanacaq? Bizim immunitetimiz bu dörd kəndə mi bağlıdır? Yəni, əgər buna bağlıdırsa, deməli, bizim təhlükəsizlik sistemimizdə ciddi problem var. Və bizim strategiyamızda ciddi problem var, əgər elədirsə. Amma bu insanlar ağıllı-ağıllı çıxıb palaz-palaz böyük-böyük yazılar, məqalələr yazırlar. Başa düşürsünüz. Yəni, bu da elə bir ki, o bayaq deyir deyə Rusiya, demək, Rusiyada necə Putin iqtidarı bu manipulyasiya edir daxildə. Bax, eyni manipulyasiyanı da burada edirlər. Yəni də ki, bu kimlər üçündür? Savadsız, biliksiz bir təbəqə üçündür daha çox. Çünki ağlı başında olan bir şəxs başa düşür ki, əgər bu kəndi sənə qaytaracaq filan deyirlərsə, hətta gedib orada toplantı da keçirib, əhalini yığıb bununla bağlı bir mühazirə də oxuyursa başnazir Paşinyan, deməli bu məsələ həll olunacaqdır. Amma bu məsələdə sən onu sıxışdırmaqla nə əldə edəcəksən? Sən əksinə Rusiya meyilli müxalifətə yardımcı olacaqsan. Onlar da nə deyirlər? Deyirlər ki, yəni bütün o imzalanan, bütün hər şeylər boş şeylərdir. Biz yenidən Rusiya ilə bir yerdə olmalıyıq. Rusiya necə ki, bizə yardım etmişdi, 7 rayonu Azərbaycanı işğal etmişdi, Qarabağı işğal etmişdi, eynisini edəcəyik. Onun üçün nə etmək lazımdır? Paşinyanı göndərmək lazımdır. Bunlar da bunu deyir. Sən də onlara yardım etmiş olacaqsan. Yəni, bu daha yaxşı olacaqmı? Əlbəttə ki, yox. Azər bəy, mən sizə təşəkkür edirəm bu mövqəyə görə. Ona görə ki, doğrudan da o başları qızışdırmaq və müharibəyə kökləmək əslində dörd kənd alacaq adı altında biz qat-qat çox ərazi itirə bilərik. Yəni, kənd yox, ərazi. Yəni, Qarabağı qayt itirə bilərik, Naxçıvandan əraziləri itirə bilərik. Yəni, bu təhlükə həqiqətən çox realdır və təşəkkür edirəm ki, bunu indi deyirsiniz. Yeri gəlmişkən,
Aprel ayının 15-i 16-sı Beynəlxalq Ədalət Məhkəməsində Azərbaycan və Ermənistan məsələsinə baxılacaq və burada da ərazi iddiasıdır və eyni zamanda Ermənistan Azərbaycan, üzr istəyirəm, ərazi iddiası kimi demək doğru deyil, çox üzr istəyirəm, bu diskriminasiya aktının pozulmasıdır. Ermənistan Azərbaycanı etnik təmizləmə həyata keçirməkdə ittiham edir. Azərbaycan Ermənistanı etnik təmizləmə kampaniyası həyata keçirməkdə ittiham edir. Bax, belə qarşılıqlı ittihamlar var. Aprel ayının 15-i 16-sıdır. Bu məhkəmədən əvvəl isə aprel ayının 5-də Brüsseldə bir görüş olacaq. Paşinyan, von der Leyen və Blinken görüşü. Sizin fikriniz, siz dediniz ki, ən yüksək nümayəndə kim ola bilər? Stoltenberg ola bilər, von der Leyen ola bilər, ABŞ tərəfindən Blinken ola bilər və doğrudan da hamısı bir yerə gəlirlər. Nə gözləyirsiniz siz o görüşdən? Mən o görüşdən gözləyirəm ki, Ermənistana böyük dəstək veriləcək, həm siyasi, həm iqtisadi. Ola bilsin ki, hətta hər dəstəklə bağlı da bir hansısa bir qərarlar oldu, sözsüz ki. Təbii ki, Ukrayna verilən hərbi dəstək səviyyəsində bir dəstəklə söhbət getmir, sözsüz ki. Ermənistan balaca bir ölkədir. İstəkləri də ola bilər. Təbii ki, Ukraynadan daha azdır, daha kiçikdir. Amma bunları mən gözləyirəm. Yəni hər biri öz səviyyəsində. Maliyyə nöqteyi nəzərdən daha çox mən Avropa Birliyindən hansısa bir proqramların, projelərin elanını gözləyirəm. Bu mümkündür ilk növbədə. Hərbi dəstək məsələsində həm Avropa Birliyinin, həm də ABŞ-ın hansısa bir proqramı elan etmələri mümkündür və təbii ki, diplomatik, siyasi dəstəklərini ifadə edəcəklər, orada bəyan edəcəklər, mesajlar veriləcək və strateji olaraq Ermənistanın gələcəyi, onun Qərb və yaxud Avropa institutlarına inteqrasiyası ilə bağlı da müəyyən bir yol xəritəsinin bir ilkin versiyasını bəlkə təqdim etdilər. Sözsüz ki, yəni söhbət bunu yazılı bir projedən getmir, yaxud yol xəritəsindən getmir. Sözdə bunu ifadə edəcəklər. Ən azı gələcəyin bir konturlarını göstərəcəklər. İlk növbədə Ermənistan cəmiyyəti üçün, Ermənistan vətəndaşları üçün. Və ikincisi də ki, mesaj olacaqdır Azərbaycana, Rusiyaya, amma ilk növbədə Azərbaycana mesaj olacaq ki, yəni Ermənistanla müharibə olmamalıdır, sülh sazişi olmalıdır mütləq. Bax, gözlədiklərim, yəni gözləntilərim bunlardır. Və mən sizə deyim ki, hətta həmin o görüşdən əvvəl və yaxud görüşdən sonra da müharibə ola bilər. Yəni bir hər an ola bilər ha, yeri gəlmişkən. Necə ki, bax, məsələn, bir gün yəni gecə yatdıq, səhər durduq, gördük ki, Krokusa hücum olunubdur teröristlerin. Yani aynı şekilde gece yattık, seher durdu ki muharebe başlayıp. Yani bu mümkündür yani. Ve ben muharebe diyen de hiç de lokal muharebe nezarda tutmuram. Yani izleyenler de bilsinler. Ben daha geniş miqyaslı. Ha, olabilsin ki bu dört kent uğrunda nesi oldu? Bir iki günlük, bir neçe saattir. Ama ondan sonra esas muharebe ben Zengezur uğrunda muharebeni hesab edirəm. Yəni o bölgədəki müharibəni nəzərdə tuturam. Və bu ehtimalı yenə deyirəm. Yəni çox yüksəkdir. Hərdən belə deyim də təbliğatı azaldırlar. O dediyim kimi bu dalğa varidir də sanki dalğa böyük dalğa gəlir. Militarist deməli tezisləri və yaxud elanları edirlər. Sonra da bu səngir elə bil ki. Amma istər istəməz yəni gözlənilməyən bir məqamda bu başlaya bilər. Yəni heç kəs gözləmədiyi bir anda. Və mən yenə qayıdıram o fikrə ki, bu Krokus City-dəki terror aktından sonra mən fikirləşirəm ki, Putin daha da aqressivləşəcək. Həm ölkə daxilində, həm də ölkə xaricində və bunun da Cənubi Qafqazı Azərbaycana yaxud da Azərbaycan Ermənistan
münaqişəsinə və yaxud məsələlərinə, münasibətlərinə ciddi təsiri olacaq və çox yaxın zamanda olacaq. Təşəkkür edirəm sizə. Bizimlə Bakıdan Siyasi Menecment Akademiyasının rəhbəri, təhlilçi Azər Qasımlı idi. Minnətdaram sizə Azər bəy. Çox sağ olun. Sağ olun, mən də sizə minnətdaram. Sağ olun. Sağ olun. Və digər xəbərlərimiz, əvvəla xatırlayırsınız ki, biz də bu barədə məlumat vermişdik ki, Xudafərin görüşü olmalı idi Azərbaycanla İran arasında. Və vəd edilirdi ki, bu görüş elə deməli Novruz bayramı günlərində olacaq. Yaxud Novruz bayramı ərəfəsində deyilirdi. Bu haqda məlumat verən isə İranın Azərbaycandakı səfiri Seyid Abbas Musəvi idi. O, Bakı TV-ya açıqlamasına demişdi ki, Novruz bayramı ərəfəsində Azərbaycan və İranın dövlət rəhbərləri Xudafərinə səfər edəcəklər. Açığı, mən bununla bağlı nəyə görə bunun baş verməməsi və səbəb nə idi bilmirəm. Siz bilirsiniz ki, Azərbaycanda Bakıdan ümumiyyətlə prezidentin mətbuat xidmətinə heç bir məlumat almaq mümkün deyil. Nə hə, nə yox. Əhəmiyyətlidirmi? Açığı nəzərə alsaq ki, İranın bu məsələdə rolu az olmadı. Məhz Zəngəzur dəhlizi ilə bağlı gözlənilən bu ssenarinin qarşısını almasında. Mən ehtimad edirəm ki, bəli, bunun həqiqətən də əhəmiyyəti var. Və hərçənd ki, bu, nə bilim, enerji layihələrindən danışılacaqdır və s. Amma bu, əlbəttə ki, bir simvolik görüş olacaqdır. Siz eyni zamanda yandaş medianın bir təbliğat aparmağını görürsünüz ki, İran nəyə görə qabağında, qarşısında, nə bilim, qonşuluğunda, sərhədin o tayında müsəlman Azərbaycanlı yox, xristiyan ermənini görmək istəyir və s. Amma herhalda İranın, Tehranın mövqeyi bundan ibarətdir ki, bu bizim üçün qırmızı işıqdır, qırmızı xəttdir və biz sərhədin dəyişdirilməsinə yol verməyəcəyik. Baxaq, görək, üzümüzə gələn günlər ərzində. Hər halda bunu deyən səfirdir. Mən düşünürəm ki, hansısa informasiya olub ki, bunu deyir, özündən toquşdurmur. Demək ki, belə bir plan olub. Əgər səfir Seyid Abbas Musəvi bunu deyibsə, Novruz bayramı ərəfəsində olmalıydı. Görək, baş tutacaqmı və ümumiyyətlə bizə bu barədə nəsə məlumat verəcəklərmi? İzləyicilərimizin biri yazmışdı ki, nəyə görə ABŞ dövlət katibi Antony Blinken Rus xalqına başsağlığı verib. Açıq, mən sualı axıradək başa düşmədim. Yəni, siz nəzər tutursunuz ki, nəyə görə Putinə başsağlığı verməyib. Bu doğrudan da maraqlıdır. Ona görə ki, ABŞ dövlət katibi Antony Blinkenin həqiqətən də bir bəyanatı olmuşdu. Mən onu tapmağa çalışıram. Bəli, ABŞ dövlət katibi Antony Blinken cümə günü Moskvada baş verən terror hadis aktını pisləyib və bunu dəhşətli cinayət adlandırıb və açıqlamasına deyilir ki, biz terrorizmi bütün formalarını pisləyirik və Rusiya xalqı ilə həmrəyik və eyni zamanda bu dəhşətli hadisədə həyatını itirənlərə ilə bağlı öz başsağlığımızı bildiririk. Bütün həyatını itirənlərin ailələrinə və yaxınlarına. Doğrudan da maraqlıdır ki, bu Rusiya xalqına verilən bir başsağlığıdır. Yəni, Prezident Putinə verilən başsağlığı deyil. Məsələn, İlham Əliyev dərhal Putinə başsağlığı verdi. Mən açığı bunu belə şərh edərdim ki, hər halda Amerika Birləşmiş Ştatları o cümlədən Blinken ABŞ Dövlət Departamentində Rusiya seçkilərini tanımayıb, yəni Rusiya seçkilərinin nəticəsi ilə bağlı Putinə bir təbrik göndərməyib, yəni bu seçkilərin ədalətsiz və azad olmadığını bildirib və ona görə də açığı burada təxminlər də az deyil ki, yəni bu şübhələr də var ki, əcəba Putin və ətrafına ümumiyyətlə bu terror aktının da rolu olubmu, əli olubmu? Yəni bu sir deyil ki, Rusiyanın özündə də bu ən çox danışılan, yəni rəsmi mediada yox aydındır ki, adamların danışdığı, nə bilim, inagentlərin dırnaq arasında müzakirə etdiyi mövzulardan biri də budur ki, Rusiyanın özünün rolu varmı? Və nəyə görə, məsəl üçün, spetsnaz bir saat gecikib, nəyə görə təhlükəsizlik nəzərə alınmayıb, nəyə görə ümumiyyətlə bu qədər çox itki, yəni aydındır ki,
bunun qarşısını qat-qat tez almaq olardı. Əgər sən 6500 bilet satılan bir ərazidə, bir zalda və əgər bundan əvvəl bir xəbərdarlıq edilibsə ki, Moskvada bir terror aktı gözlənir, əlbəttə ki, sən yəqin ki, oraya bir təhlükəsizlik qüvvələri yerləşdirməli idin bu cür konsert keçirirsənsə. Ona görə bəli, mən elə bilirəm ki, Blinkinin bu başsağlığı bizdə təəccüb yaratmamalıdır. Bizə indi Ukraynadan hərbi ekspert Elxan bəy Nuriyev qoşulmalıdır. Açığı biz bəli, açığı narahat edici xəbərlər həm də bu cəbhədən gəlir ki, Rusiyada matəm elan olduğu gün Rusiya Kiyevi və Bəli. Lvovu bombardman edir. Bax, indi biz Elxan Bəliyev bizlə, Nuriyev bizlə əlaqədədir. Elxan, salamlayırıq sizi. Salam Sevinç Hanım, salamlayıram, salam. Hər vaxtınız xeyir olsun. Elxan bəy, beləliklə Moskva yenə Kiyevi və Lvovu bombardman edir. Və hətta bir xəbər də var ki, Polşanın ərazisində də təxminən neçə dəqiqəsə raket olub və Polşa Moskvadan rəsmi izahat istəyir bununla bağlı, onun hava məkanının pozulması ilə bağlı. Nə baş verir? Salamlayıram sizi Sevinç Hanım, dostları salamlayıram. Daimi tamaşaçıları və xahiş edərdik ki, bu tipli efirləri bəyənib paylaşasınız. Yəni bu Ukraynanın maraqları üçündür. Mən sizin kanal adından demirəm, Ukrayna adından danışıram faktik olaraq. Demək, əlacsızlıqdır təbii ki, çıxış yolu olmamaqdandır. Elə baş verən terror aktı da təbii ki, əlacsızlıqdan, çarəsizlik, yəni bizim ana dilimizdə belə bir ifadə var. Əvvəla Lvov-Kiyev yox, yəni Ukraynanın harasına necə deyərlər, gücü ata bilirsə, Rusiya təbii ki, raket bombardımanı davam elətdir, amma bu heç nəyi dəyişmir, sizə əmin eləyirəm. Çünki dediklərindən görə nə bilim, qərarlar qəbul edilən, nə bilim, güya yerləri vururlar, amma Kiyevdə heç bir, bilirsiniz, o 3 gün bundan əvvəlki 31 raket atmışdılar, 3 gün, 4 gün bundan öncə, heç bir məqsədə çatmamışdı. Ancaq ziyanlıq verə bilirlər, yəni insanlar görürsən, ballistik raketlərdir, havada vurulur və yerə töküləndə təbii ki, onlar zərər verirlər, məsələn, avtomobillərə, insanlara, baxır, dəndə kimi necə deyirlər, bəxtlərinə yazılıbsa. Çarəsizlikdir. Terror aktı da çarəsizlikdəndir və bu Rusiyanın tarixində birinci hadisə deyil. Ən axırıncı seçkiləri götürək, bundan əvvəlki daha doğrusu. 2018-ci il Putinin 18 Mart seçkiləri. Həmən oxşar rəqəmlərdir, 80%-ə yaxın. Bu dəfə biraz da güya ki, tərəfdarları çoxdur. Təbii hamı bilir ki, yalandır. Və yadınıza gəlirsə, Zimova-Vişnya, Kemerovo şəhərində deməli, əyləncə ticarət mərkəzi yandı, yüzlərlə orada da insan məhv oldu. Yenə baxın, həmən ki, belə bir oxşar bir məsələ və seçkilər məsələsi gündəmdən çıxdı. Necə ki, indi siz peşəkar olaraq bilirsiniz, yəni media belə bir işləmə prinsipi var. Əsas xəbər başlıqları nədir? Əsas xəbər başlıqları təbii ki, sırağa gün baş verən hadisədən sonra yəni güya ki, Rusiya tərəfin Ukrayna üzərinə atması, onun üzərindən necə deyirlər, xəbər agentliklərinin bir tartışması aparıcı media orqanlarının. Yəni Putinin seçkiləri artıq yaddan çıxdı ki, bu seçkiləri saxtalaşdırıb, Navalny məsələsi də yaddan çıxdı və digər məsələlər. Və belədir, baş verənlər bundan ibarətdir və təbii ki, Rusiya bunu dayandırmaq fikrində deyil, heç dayandıra bilməyəcək də. Ukrayna tərəf də öz işini görür, necə deyirlər, nam bu günlər Ukrayna Rusiyanın daha iki gəmisin, deməli, iri desant gəmisin, Yamal və Azov, deməli, gəmilərin vurub, sizin efirə gələndə də elə yolda da məlumat gəldi ki, Qaradəniz donanmasının rabitə xidmətinin, yəni rabitə idarəsinin, idarə olunma binasının tavanı da tökülüb, yəni Ukrayna oranında vurub. Onun əlavə Simferopolun yanında böyük neft bazası var. Artıq 16-cı neft ayırma, neft emalı və neft bazası Rusiya ərazisində məhv edilib. Bildiyimiz kimi Avropa Rusiyanın 30 deməli neft bazası var. Əsas yəni eksporta işləyən onların artıq 16-cısı da sıradan çıxarıldı. Bu öz də birbaşa Rusiya işğalçı ordunu demək ki, neft sürtkü yağları və benzin, nə bilim, o biri o dizelindən, o cümlədən aviasiya dizeli xüsusi növü ilə təmin edilən bir neft bazasıdır.
Çaresiz işten de. Sağlığın cevabı budur. Ne baş verir? Çaresizlik baş verir Rusya'da. Bey, yani çok maraqlıdır bu terör aktı baş verəndə artıq Rusiyalı politologlar, jurnalistler hələ o vaxt Putin'in bir çıxışı olmamışdı. Yəni çıxışdan əvvəl deyirdilər ki, bax görəcəksiniz ki, mütləq Ukrayna boynu atacaqlar. Bax ya törədənlər məlum olacaq ki, onların içərisində Ukrayna milliyəti var. Ya məlum olacaq ki, Ukrayna onları atıb, ya Ukraynanın silahıdır, ya Ukraynaya gedəcəklər. Və həqiqətən də 19 saat sonra Putin'in etdiyi çıxışda ümumiyyətlə IŞİD'in adı çəkilmir və Ukraynadan gəlirlər. Ukraynada onlara pəncərə açıb gözləyirlər vəsairə. Necə qarşılandı bu? Həm Putin'in çıxışı necə qarşılandı Ukraynada və ümumiyyətlə bu terror aktı özü necə qarşılandı? Tabii ki terör aktı istənilən halda bilirsiniz teröre meyilli halklar var. Mesela Ukraynalılar teröre meyilli halk değiller. Bizim halk da teröre meyilli halk değil. Mesela ümumiyyətlə Türk halkları da teröre meyilli halk değiller. Yadınıza gəlir de 70-ci 80 herhalde okumuşum. 70-ci 80-ci illerde Erməni terrorçuları Avropa ülkelerinde Türkiye'nin ne kadar diplomatlarını öldürdüler. Səfir de ölen oldu, katipler de öldürüldü, birinci, ikinci, üçüncü katipler, sonra hərbi attaşeler de öldürüldü, qətlə yetirildi. Ama bununla belə Türkiye hiç zaman mesela Ermənistan'a karşı terör etmeyeb. Azərbaycan əraziləri 30 il Erməni işğalında kalıp, Azərbaycanın bunu etmeye imkanı, gücü olub. Ama Azərbaycan hiç zaman terör əməliyyata keçirmeyeb. Ne demek istəyirəm? Ukraynalılar ümumiyyətlə terrora meyilli xalq deyirlər. Ukraynalılar da bizdə o necə deyirlər, iki kişini arxadan vurmaz. Məsələn, Ukraynalılara tam açıq deyirəm, doğrudan belədir, yəni məişətdə də belədir. Ukraynalılar heç zaman yere yıxılana, məsələn, zərbə vurmazlar. Qaldırarlar, bir də təzdən vurarlar. Yəni yerdə olana əl qaldırmazlar. Belə bir, bunların nəsə bir, elə bir şey, moleküler əsasda beyinlərində belə bir siqnal var. Ne demək istəyirəm? Ukrayna, bak təsəvvür edin ki, Ukrayna dövləti, deyəcəm, verilən qiymətlər təbii ki, aydın idi və biz gözləyirdik ki, belə hadisələr baş verəcək. Sizin efirdə biz demişdik, Rusiyada çoxlu texnogen katastrofalar olacaq, texnogen qəzalar olacaq və Rusiya təbii ki, Ukrayna tərəfdən aşkar cəzalarını alacaq. Yəni buna biz hazırlaşırıq, danışarıq bu barədə. Məsələn, Ukrayna son tutaq ki, 4-5 əsrdə 5 imperiyanın tərkibində olub. Bu veya başka formada. Osmanlı tərkibində olub, Reçpospolita ərazisində olub, sonra Avstriya Macar, əvvəl yenə bir dəfə Ruslar, sonra Avstriya Macar, bir də Sovet imperiyası filan. Yəni heç kəs deyə bilməz ki, Ukraynalılar özü dəfələrlə bu yazıqların, dillərin qadağı eləyiblər. Başlarına 100 min oyun açıblar. Çünki belə deyək də fərasətli, bacarıqlı xalqdılar. Avropanın 3-2 qara torpaqları öz ərazilərindədir. En güzel ərazilərdə yaşayırlar, yani bir işlək xalqdırlar, bacarıqlı xalqdırlar. Ama bununla belə məsələn terrora meyilli deyirlər. Mən açıq sizə bildirirəm, mən yaxşı bilirəm ki, sizin efiriniz Ukrayna diplomatları izləyirlər. Yani dəqiq bilirəm bunu. Ve bak, buradan da açıq deyirəm, yani hamı da bilsin. Ve bu Milletçi Gənclər Konqresi var ki, 95-ci ildə biz təsis eləmişdik. Oranın həm təsisçisi, həm də məruzəçilərindən biri olaraq biz həmişə deyirik. Bir şərəf kodeksi var. Şərəf kodeksi bundan ibarətdir ki, o samuraylarda olan kimi, məsələn, Yapon xüsusi döyüş növlərində olan kimi, güclü özündən güclü ilə mübarizə aparmalıdır. Yoxsa ki, tutaq ki, Rusiya Federasiyasının onsuz da müəyyən mənada hamımız bilir ki, orta sinif, ki özünə 200-300 dollar verib hər bir ailə üzvünə, konsert zalına gələn onsuz da potensial olaraq Putin'in düşmənidir. Müharibənin əleyhinədir. Və bu insanlar Rusiyanın orta təbəqəsini təmsil edirlər. Bu insanlara qarşı hücum etmək, Ukraynanın tərəfdarlarını azaltmaq deməkdir. Yəni bunun bilirsiniz çoxlu izahları var. Dediyim kimi, əvvəla Ukrayna xalqı doğrudan da terrora meyilli deyil. İkincisi də bu terror nə verə bilər? Onsuz da döyüş meydanında Rusiya ilə Rusiya üzbəüz gələ bilmir. Bacardığı da odur ki, infrastruktur araları vurur. Nə bilim, neyini, nə bir bilirsiniz, GES-i vurdu, Zaporojda o da bərpa olunub artıq büyünləri 60%-i. Nəsə Rusiyanın bu müharibəni başa gətirmək imkanı yoxdur. Və terror nədir? Terror müəyyən mənada küncə sıxışdırılmaq və əlaçsızlıq deməkdir. Ukrayna küncə sıxışdırılmıyor. Bak, Ukrayna dövlət də yerindədir.
Ukrayna strukturları değişir, Ukrayna silah istehsalıdır ve üzr istəyirəm axırıncı cümlemi de deyim. Ve bu günleri Karadeniz'de vurulan gemiler Ukraynanın özünün istehsal ettiği ve bizim konstruktor mühendislerimizin bacarığıyla uçuş mesafesi artırılan neftunlarla edilib. Yani Ukrayna müharibə aparır, necə deyirlər, kişi müharibəsi. Üzr istəyirəm, ola bilsin yersiz ifadədir. Ama dediğim kimi, yani necə bizim xalqda deyirlər, arxadan vurmaq olmaz. Ləyaqətli, bəli. Şərəf kodeksin əsrlərlə belədir. Əsrlərlə belə olub. Ukrayna heç zaman dinc insanlarla müharibə aparmır. Hətta məsələn bizim partizanlar ki düşmən arxasında, məsələn Melitopol'da təsadüfatçılar baş verir, Mariupol'da adda budda baş verir, Berdyansk'da bir qayda olaraq partizan dəstələri həmişə nəsə eləyirlər. İşğal altında olan ərazilər də bir qayda olaraq dinc insanlar yaxud kazarmada yatanlara məsələn terror etməzlər. Bunların yani belə beyinlərinin quruluşu belə deyil. Terrora meyilli deyildir. Mən səmimi etiraf edim. Bizim bir ya iki izləyicimiz yazmışdı ki, Sevinç Osmanqızı niyə görə başlayanda baş sağlığı vermədi? Heç bir insan deyilsiz, ürəyiniz yanmır. Mən açıq deyim, mənim üçün bu daha bir terror aktıdır. Ukrayna ərazisində baş verənlər hər gün terror aktıdır. Hər gün terror. Orada ölənlərin, o uşaqların, qocaların, yaşlıların, onların qanı qan deyil, bədəni bədənə deyil mi? Nətər olur və siz onlara belə heç onda biz bütün verilişlərimizi başsağlığından başlamalıyıq. Və mən ona görə də deyirəm bu Ukraynada baş verənlər də riyakar olmaq lazım deyil. Unutmayaq ki, təbii ki media Ukraynada hər gün belə terror aktları baş verir. Bəli. Hər an. Nəinki hər gün, hər an. Və bu dəqiqələrdə 30 neçə dənə şahid İranın verdiyi. İki terror dövləti birləşir, faktiki İran. Və çox təəssüf olsun ki, bu sualı sizə yazan bir yaxşı düşünsün ki, Azərbaycan tərəfi istəyir ki, bu iki dövlətin köməyi ilə Ermənistanla sülh müqaviləsi bağlasın. Terror dövlətlərinin garantiyası ilə, qonşu ilə sülh müqaviləsi bağlamaq olar. Onun əvəzinə, beləcə deyirlər, o xeyirşərdə axsaqqallıq eləmək üçün, nə bilim, ağıl öyrətmək başqa şeydir. Biz təbii ki, mən sizin efirə baxırdım və bu tərəfdə məlumat gəldi ki, Moskvada belə bir şey var. Təbii ki, birbaşa efirdə görürdük hamısı. Rusiya xüsusi xidmət orqanları müxalifətin arxasına düşməklə hadisə yerinə təxminən 40 neçənci dəqiqədə gəldilər. Halbuki Rosqvardiyanın həmin ərazidə 2 kilometr yaxınlıqda xüsusi bölmələri var, antiterror bölmələri var. Yəni bunların hamısı düşünülmüş addımlardır. Biz istənilən halda sizlə və mən sizin efirdə gördüm, iki gündə də siz necə deyirlər, gecə gündüz terroru istəyirsiniz də, terroru biz necə dəstəkləyə bilərik? Allah eləməsin ki, biz hansı bir dünyadan gəlmişik ki, hansı bir feodalizmdən qalmışıq, ya biz nə bilim İran radikal İslamçı deyilik, ya nə bilim Hamasçı deyilik, hobisi deyilik, İGİL, MİGİL, nə midiş, onlardan deyilik ki. Benim yazdığım birinci post həmin anlarda hadisə başlığında belə oldu. Ukrayna terroru pisləyir ona görə ki, hər gün özü terrorla qarşılaşır. Hər an qarşılaşır. Və terrorun nə olduğunu yaxşı bilir. Ona görə də pisləyir, təbii ki pisləyir. Və dövlət başçısı Zelenski, siz sual verdiniz. Dövlət başçısı Zelenski Putini bədbəxt adlandırdı. Yəni o sözün semantikası belədir. Nikçema dedi. Nikdojestva. Nikçema, nikdojestva. Yəni necə deyirlər, sinonimləri nədir? Rəzil, bədbəxt, yalancı. Sən özün götürüb özvə o faizləri yazırsan, peşəkar çekistlərin hamısını töhmüzən, müxalifətin üstə yaxıb göndərmirsən, Ukraynada qırılıblar. İndi qalmışsan bir dəstə, nə bilim, girov kimi düşmüşsən ortalığa və təbii ki, Ukrayna axtarırsan. Gör, bədbəxtçiliyə bax. Məsələn, mən deməzdim, təbii ki, mən gördüm bir türk generalı Azərbaycan telekanallarının birində üzr istəyirəm ifadəmə görə. Min dəfə üzr istəyirəm, sayaqlayırdı. Ki Ukraynanın sərhəddinə. Bu bədbəxtlər başa düşmür ki, müharibə edən ölkələrin sərhədləri tam minalanıb. Sevinç xanım, and içirəm sizə. Mənim evim təxminən 8 metrdə. 8-10 metr yenində orada rovlar var. Ki tanklar gələndə düşsün orada. Yəni keçənməsinlər sərhəddən. Bəyəm sərhəddi keçmək belə asan məsələdir. Belarusiya və Rusiya sərhəddi nazam ki, %100. Bu necə olub ki, o qədər ərazini keçməyə imkan verib? Moskvadan Ukrayna ərazisi sərhədinə qədər. Ukrayna ərazisi deyil, axı Ukrayna əvvəla bu yalan məlumatdır. Bryanskaya çatanda, Bryanskadan ki, Ukrayna sərhədinə 180 kilometrdir. 180 kilometrdir. Bryanska Moskva məsafəsində təxminən
400 kilometrdir. Mən belə yadımda təxminən yəni belə qaldı. Yəni əslində story dəyişdirilirdi. Elə ilk məlumat. Təbii, dedim. Belarus sərhədidir. Nə deyə bilər? Məsələn Putin nə deyə bilər? Çünki garantiya. Deyə təhlükəsizliyə garantiya. Diktatorlar nə deyirlər? Bunların andışma mərasimini siz qulaq asmışsınız. Bunlar insan hüquqlarından danışır, yox. Bunlar insan rifahından danışır, yox. Bunlar deyirlər, biz sabitlik yaratmışıq, biz dünyanı idarə edirik, hamı bizdən hesablaşır. Demək, hamı səndən hesablaşmır. Heç bir sabitlik yaratmamsan, heç bir insan hüquqlarını qorunmursan, çünki insanlar dinç gedib bir dənə konsertdə iştirak edə bilmirlər. Bunun hansı sabitliyindən sən danışırsın? Deməli, peşəkarları götürüb atmışsan, necə deyirlər, nepanazına çeyniyim. Öz işləri ilə məşğul deyirlər. Çünki axı bunu Amerika Birləşmiş Ştatları martın 7-si, 8-i dəfələrlə deyir. Sən bunu ignor eləyirsən, çünki sən hər şeyi bilirsən. Bu da təbii ki, bilirsiniz nə istəyir Rusiya deyir. Rusiya deyir ki, yox, sən öz agent şəbəkəyə vermə, mən özüm yoxluyum. Kim verir ki, öz agent şəbəkəsi? İllərlə, 10 illərlə qurulmuş bir kəşfiyyat belə deyə, şəbəkəsi bir düsturu, belə bir ardıcıllığı var. Onu bəyan verərmi? Amma deyək ki, fakt sənə bu kişilər sizə dedilər və dünyanın ən etibarlı, necə deyərlər, kəşfiyyat orqanlarıdır. Bunlar sizi istəməsəydilər və deyərdilər ki, tək elə Moskva yansın, kül olsun, hamısı da qırılsın. Bunu sənə faktiki xəbərdarlıq eləyir və necə deyərlər, mənşəyi də göstərir. Mənbəni də göstərir. Deyək ki, belə bir şey olacaq, özü qoruyun, konsertə getməyin, ay mənim vətəndaşlarım, kütləvi yerlərdə olmayın. Da bunu necə deyirlər ki, başqa bunu deməyin adı yoxdur ki. Təbii ki, Rusiya tərəf, öndə siz soruşursunuz. Müharibə bilirsiniz, Sevinç xanım, qıraqdan biraz fərqli görsənir, yəni kənardan fərqli görsənir. Çünki dediyimiz kimi o media məsələlərində ruslar bizi üstələyə bilirlər. Belə, bu faktdır. Yəni, bu həm də maliyyə hesabı deyilir. İlxan bəy, mən əslində düşünürəm ki, bu bir smartfon teraktı da bunu adlandırmaq olar. Hə. Çünki bu hadisə baş verdiyi ki, adamlar sosial şəbəkələrdə videolar paylaşırdılar. Mən özüm efirdə idim və izləyicimizdən öyrəndim ki, xəbəriniz varmı ki, Moskvada nə olub? Yəni, mən əminəm ki, bəlkə də yaxşı təşkil olunsaydı, onlar bunun da qarşısını alardılar ki, bu videolar getməsin, çıxmasın. Çünki nə baş verdi mötəbər mətbuat orqanları? Onun bəli, yoxluyurdular informasiyanı. Bax, nəhərdən biz bilirik ki, Putin yalan deyir o sərhəd məsələsini. Məsələn, BBC, onun bir verification team komandası var, verifikasiya edən, yoxlayan komandası var. Onlar tutuşdurmuşdular ki, neçə nəfərdir, nə haradan başlanıb, haradan atəş açılıb əsələ. Yəni, hələ heç rəsmi versiya işıq üzü görməmiş artıq mətbuat orqanları özlərinin araşdırmasına aparıb. Və mən əminəm ki, bu Moskvanın marağında olan bir şeydir. Onlar feyklərin hazırlanması onların işi. Məsələn, bir Ukrayna generalını çıxır, görə ki, çıxıb danışır ki, biz təşkil etmişik. Məlum olur ki, bu generative AI-dir. Bu generativ süni intellektlə, deepfake-lə və s. hazırlanmış bir şeylərdir. Yəni, bu sinari də istədik dedikləri kimi getmədi. Əslində bu gedə də bilməzdi. Sevinç xan, bilirsiniz, yalan ayaq tutar, yeriməz. Yəni hər halda bilirsiniz, elə dövrdə yaşayırıq. Yadınıza gəlirsə, 2 il bundan öncə mart ayının təxminən elə bu günləri idi. Novruz bayramı günləri idi. Deməli bu Qadırov məlumat yaymışdı bütün Twitter, nə bilim filan. Kiyev götürüldü, götürülür. Mən özüm də buradayam. Əməliyyatlara başçılıq eləyirik. İndi elə dövürdü ki, bilirsiniz də, o GSM hər şey görsənir, hər şey ovuz içindir. Mən bayaqları post yazdım, Kırımla bağlı. Ukrayna Kırımı və Qara Dənizi elə bir ki, ovuzun içində görür. Bunun üçün nə lazımdır ki? Bunun üçün peç lazımdır. Peç kimdir? Peç NATO-dadır. Peç Amerikadadır. Kömək edirlər və bunu gizləmirlər. Və bizim dostlarımız, o siz dediniz, o verifikasiya edənlər. Heç 10 dəqiqə keçmədi yazdılar ki, Ramzan Axmatoviç Qadırov Groznuda, İppodromda at minib. Atın üstündədir. Həmin telefonun IP adresi getdi ora çıxdı ki, bu adam Groznuda. Bunun Kiyev vilayətində nə iş var? Bu hardan gəldi ki, çıxdı bura? Qorxağım da bir. Həqiqət deyirəm. İndi bu verifikasiya məsələləri, müəyyən bugünkü texnologiyalar, bugünkü müasir texnologiyalar, nəyə görə insanlar qərbə can atır ki? Zəhləmiz getmiş ermənilər niyə qərbə can atırlar? Texnologiya da oradadır. Yəni deyirlər, maliyyə də oradadır, insan rifahı da oradadır, insan hüququ da oradadır. Yəni burada bir şey yoxdur ki. İndi Rusiya deyir, siz niyə atırlar? Atırlar və atmaqda davam edəcəklər, haçana qədər atacaqlar. Rusiya
Eftan Efrariz'in birinde ben demiştim. Importa zamişçeyni, o atmosfer vakum modulları var. Neft ayırma zavodlarının. Ukrayna çenleri vurmur. Nefti vurup yandırmır. Nefti emal eden sistemi vurur. Ve onları Rusya'nın gücü haricindedir. Bu cihazları deyirdim ben hatta. Bu dəqiq sistemleri, bu filtreleri Norveç istehsal edir, Almanya Federatif Respublikası istehsal edir, Amerika dəbii ki istehsal edir. Və bunlar bunu verməyəcələr. Bu neft bazaları ki vurulublar, indi bu Simferopol'da yəqin 1-2% bu gələr üstünə. Deməli 15 olmuşdu Sızranda vurulan o neft, deməli neft ayırma zavodu, çünki onlar 3% ödəyirdilər. 9 milyon ton nefti deməli onlar emal edirdilər. Deməyim bundadır ki, Ukrayna necə deyirlər, yenə o qaydırım o ifadə. Siz bayaq gözəl bir söz ediniz, bağışlayın yadımdan çıxdı. Dedir. Hə, ləyaqətli. Ukrayna ləyaqətli müharibə aparır. Bu mənada ləyaqətli müharibə aparır. Yəni, neft ayırma zavodunun texnologiyası məhv edir. Və yaxşı bilir ki, importa zamişeniyə yoxdur. Bu raketlərlə də həmin məsələdir. 31 dənə sən dünyanı dağıdırdın ki, nə bilim, ultra, nə deyirlər, hiper səsli doğrudan deyilərdir. 4-5 mah deyilərdir. O şey, səs sürəti ilə uçurlar. Səsin də sürəti havada bilirsiniz 1200 kilometrdir. Təxminən 5000-6000 kilometr bir saada onlar məsafə gətirirlər. Tutmaq çox çətindir. Amma ki, onlar yanosferi, ballistikaya girən kimi Ukrayna onu vurur. Amma yani bunu soruşmaq istəyirəm sizdən Elxan bəy. Əslində bu kifayət qədər bir vacib, ciddi məlumatdır. Deməli, Polşa deyib ki, Moskvadan hesabat istəyəcək. Çünki Rusiyanın raketi az müddət olsa Polşanın hava məkanına daxil olub. Evet, daxil olmuşdur. Və eyni zamanda yəni biz... Əslində bu, belə deyək də, NATO nizamnaməsinin 5-ci maddəsinin işə düşməsi anlamına gəlir. Birinə qarşı hücum, hamısına qarşı hücumdur. Yəni, bugün əslində NATO-Rusiya müharibəsi elan olunmalıdır. Yəni, belə deyək. Evet. Amma hər halda biz görürük ki, nəsə bir prosedur işə düşür, bizə hesabat ver, xəbərin olubmu, özün daxil olmuşsanmı. Buna sizin münasibətiniz? Yəni, görsənən... Başa düşdüm. Artikel 5 deyirsiniz də, o 5-ci maddə, 5-ci maddə. Belə əslində Rusiyanı alçaltmaqdır. Rusiyanı alçaltmaqdır. Ya boynu alırsan ki, səhv olub, doğrudan da raket girib onların ərazisində fırlanıb, idarə olunan raketlər. Belə Rusiyanı müəyyən məndə alçaltmaqdır. Ya deyirsən, səhv olub, bağışlayın, üzr istəyirəm. Ya da necə ki, 2015-ci ildə idi də gərək ki, 14-də idi, 15-də idi. Erdoğan kimi də götürüb bir dəfəli vurursan. Təyyarəm oldu, nə bilim, filan şey oldu. Düzdür, sonra arxasını gətirə bilmədilər. Sonra müəyyən mənada o vuran, nə bilim, o pilotlarını... Üzr istəmək filan oldu. Təbii ki, artikl 5 işləyəcək. Yəni, bu 5-ci maddə işləyəcək. Və bu günləri baş verənlər, qoy kimsə istəsin, mənə yazsın ki, mən pafoslu danışıram. Necə deyirlər, keçinin ölümü gələndə boynuzun çomağa sürtər. Çobanın çomağına sürtür. Bizim dilimizdə belə ifadələr çoxdur. Və bugün baş verirlər. Deyirsiniz, axı bilirsiniz, texnologiyaların yox, maliyyən yox. Büdcən getdikcə boşalır. Büdcəyə ayırdığın 3-də 1 pul, 3-də 1, büdcənin 3-də 1-in sən göyə soğurursan. Gündə 30-35 bin sən mərmi istifadə edirsən. O mərmidən hansı döyüşçü tutaq ki? Bir əzab əziyyət çəkir, ya nəsə olur. Barıddır da, fırladırsan göyə, hə, iş yerləri açmışsan. Sibirdə, nə bilim, uzaq şərqdə, nədir o, adın deyil sizə. Hərbi zavodları işə buraxmışsan, insanlar müəyyən mənada bu gün sabah hələ ki maaş alırlar. Axı bunların verdikləri istehsal məhsulu iqtisadiyyətə heç nə vermir, bu küləyə gedir, atılır çölə. Və təbii ki, Rusiya bu tərəfdən eksport məsələsi, yəqin bilirsiniz, bilmirsiniz. Çinin deməli, dövlət başçısı, baş katibi apreldə gəlir Fransaya. Və bu məsələlər elə bilirəm, aprelin sonu, may ayı, iyul, əvvəla Ukraynanın NATO məsələsi doğrudan da çox ciddi xarakter alır. Və təbii ki, həm deməli, Fransa Silahlı Qüvvələrinin rəhbərliyi, qərargah rəhbərliyi bildirir ki, onların Ukraynaya göndərəcəyi silahlı qüvvələr var, hazırdır. Təbii ki, böyük rəqəmlərdən söhbət getmir və xırda-xırda dövlətlər göz maraqlarını qoruyurlar, təbii ki, qoruyurlar.
Ne olsun ki Slovakya'da bir bir anormal oradadır, biri Macaristan'dadır. Çünkü Macar halkı başa düşmür mü ki, Allah eləməsin, Ukrayna yıxılarsa, Macaristan başına ne oynatmışdı şey, Ruslar? Yəni, faktiki olaraq bir tərəfdən güc əzələ nümayişidir ki, mən bax, Rusiyada matəm günüdür və görürüz mən Ukraynanın başına nə oyunu açıram. Amma digər tərəfdən də öz-özünü işə salıb və yəqin ki, Polşaya bu saat hesabat verməlidir ki, sən bir əməli başda raket ata bilmirsən, gedir. Rusiyanın sökəndiyi Çindir. Bəli. Rusiyanın sökəndiyi Çindir. Yəni, belə deyək də, o ideoloji baxımından, idarə olunma baxımından, hər halda komünist ölkəsidir. Buralarda da görə Rusiyada nə dəyişib ki? Beyin dəyişmir ki, onsuz da qul beynidir. Yəni demokratiya yoxdur. Bir demək olar ki, bir partiyalı sistemdir də. Yalandan kimsə bir iki nəfər, üç nəfər bizdəki kimi. Adlar yazılır ona falan partiyanın sədri görə parlamentdə. Görə bu parlament partiyasıdır. Parlament partiyası əvvəla reqlamenti bilmək lazımdır. Parlament partiyası o partiyadır ki, onun fraksiyası olsun. Bir nəfər partiya sədrini parlamentə salmaq parlament partiyası demək deyil. Bunu bir yolluq bilmək lazımdır. Parlament partiyası deyirlər. Onlar prosedib maliyyə ayrılırlar. Ona görə parlament partiyasıdır. Hər partiyadan, yəni hakimiyyətə yaxın olan partiyalardan bir qrup salınır. Nə fraksiyaları yoxdur, nə deputat qrupları yoxdur. Yəni bunlar parlament partiyası deyirlər. Bunu demək istəyirdim. Bu bir. İkincisi, Çinin Amerika Birləşmiş Ştatları ilə ticarət dövriyyəsi təxminən onun iqtisadiyyatının 17-19%-ni təşkil edir. Çinin Avropa Birliyi ilə ticarət dövriyyəsi 600, ötənin axırındakı rəqəmləri deyirəm, 670 milyard dollardır. Və Çinin dövlət rəhbəri gəlir Fransaya ki, Avropa Birliyinin mən müqavilələrimi çoxaldıram və 1 trilyona çatdırmaq istəyirəm. Və Rusiya sizindir. Çin özü də maraqlıdır. Axı, Rusiyanın elə resurslar olan bir ölkədir, yiyəsizdir, sahibsizdir. Sahibsiz olmayan ölkə Renault avtomobili ilə necə deyirlər, 400-500 kilometr. Özü də bilirsiniz, mən heç özüm bilmirdim, bir neçə yazı oxudum. Belə alınır ki, Moskva Bakıdan 10 qat çox kameralaşdırılıb. Heç tərpənmək demək mümkün deyil. Heç belə, heç ara girmək, heç bir liftə, nə bilim, nədir o parad, şey, podyez deyirik də biz o giriş yerlərinə. Hər yer kameralaşdırılıb. Bu necə oldu ki, bunlar gəldilər, silahlarını çıxartdılar, girdilər içəri və sizin nə dediyiniz kimi göstərirdilər. Axı, siz, mən düzü, məyə mən də həyəcan keçirdim ki, yerən Sevinç xanım baxa, istədim yazam sizə. Ki, Sevinç xanım bir şeyə xəbərlər var, amma bilirəm ki, xasiyyətiniz belədir, həmişə şeydə aktual saxlayırsınız, əsas o xəbər, yəni izləyirsiniz də xəbərləri. Və gördüm ki, orada Arif bəylə, hörmətli Arif bəylə, deməli, efirdə birdən bildirdiniz ki, Moskvada belə bir hadisə baş verir. Siz təxminən bir 25-ci, 30-cu dəqiqəsində, təxminən bir yarım saat 40 dəqiqə keçmişdi. Nə demək istəyirəm? Müasir Çinə hətta Rusiyanın etibar eləmək gücü bacarığı yoxdur. Get Şimali Koreya ilə işdə, İran ilə işdə bizi yandıran sizlə bizə təsir edir. Şəxsən sizi demirəm, ümumiyyətcə tamaşaçılardan danışıram, dostlardan. İranın və Rusiyanın garantiya verdiyi sülh müqaviləsini bağlamaq olmaz. Bu dövlətlər terrora maliyyə ayıran dövlətlərdir. Və bu günləri tutaq ki, İslam İslam dövləti də IŞİD. Bunun adının ortaya atılması bilirsiniz də bir neçə parlamentdə, o cümlədən Amerikada bu tipli müzakirələr davam edir. Və Rusiyanı bir yolluq olaraq, bir mənalı olaraq çoxlu ölkələr terror ölkəsi siyasına salmaq istəyir. Və bu IŞİD məsələsi də oradan çıxdı. Yox, tacik komandosları gəliblər, giriblər o boyda içəri, nə bilim, belə gülməli bir təbii ki, bir senaridir. Aydındır da, yəni gördüyünüz, Navalny yaddan çıxdı, seçkilər yaddan çıxıb, üç gündür bütün dünya mediyası ancaq. Ukraynanın burada əli var, yox. Yəni, faktiki səlahiyyətlərini daha da gücləndirmək, onsuz da vəziyyət bərbad idi. Vətəndaşları izləmək baxımından, repressiya baxımından, susturmaq üçün, yəni daha da çox onun üstünə getmək üçün heç kəs öz fikrini ifadə edə bilməsin, heç kəs müharibəyə etiraz etməsin və adamları səfərbər etmək üçün ki, daha da çox. Daha da pis, daha da sərt. Zəhmət keçmək olacaq təbii ki, Sevinç xanım növbəti addım. Zəhmət keçmək tələb edəcəklər ki, bu məsələləri bitirmək lazımdır. Terrorçu Ukrayna, faşist, nazist, nə bilim, ağırların nə gəri onu danışırlar. Ukraynanın dövlət başçısı millətcə yəhudidir. Hansı nazizmdən, hansı faşizmdən söhbət edə bilər? Ukrayna parlamentinin üçdə ikisi yəhudilərin
Bu veya başka formada yani. Evvel onu deyirdiler. Deyirdiler ki, rəhbəri Yahudidir, özləri neonasistdir. İndi isə məlum olur ki, ərəbdirlər. Sən demə, həm də ərəb, neonasist və Yahudi. Bax, tamamən qatıb qarışdırıblar. Gremuçesmiz. Şeydir, təbii ki, zəhmətkeş məktubları təşkil etdirəcəklər. Təbii ki, son, necə deyirlər, bilirsiniz, fizikan qanunlar. Daha da qapadın bizim ağzımızı, bəli. Bu dəfə artıq ölüm hökmü gətirmək tələb edirlər. Bəli, artıq belə çağırışlar var, özə dövlət dumasında var. Bəli, Dövlət Dumasının deputatları artıq ölüm hökmünün bərpa edilməsi. Lukaşenko artıq təklif edib, bəli. Lukaşenko keçirir onu. Amma bilirsiniz, sirkə nə qədər tünd olsa, bizim yenə atalar da sözlərimiz çoxdur, yaxşı belə hikmətli ifadələrimiz çoxdur. Sirkə nə qədər tünd olsa öz qabını sındırar. İqtisadiyyatı, dünya iqtisadiyyatının bir tam nə bilim sıfırı olan Rusiya Federasiyası, dünya iqtisadiyyatının 63-65% ilə. Qarşı-qarşıya gələ bilməz. Və biz gördüyümüz Çin Xalq Respublikasının rəhbərinin Fransaya gəlməyi və ticarət mübadiləsinin aprel ayından başlayaraq, yəni bu ildən başlayaraq, daha 30-40% artırılmasını istəməsi o deməkdir ki, Çin 1 milyard yarım insanı saxlamalıdır. Çinin qulağına girmiş ki, Rusiyanın bir anormal dövlət başçısı var. Öz maliyyəsin, hakimiyyətin qorumaq naminə qonşu dövlətə hücum edib. Avropanın mərkəzində 604 bin kvadrat kilometr götürmək olar. 604 bin kvadrat kilometr necə götürmək olar? Bunun üçün 15-20 milyon daimi ordu lazımdır. Ən müasir texnologiyalar lazımdır. Ya bu elə doğrudan Hitler kimi bir yefreytordur. Ya hesabatları bu vaxtında. Ümumiyyətlə elə pərçim olunub ki, belə bilirsiniz geri qayıda bilmiş. Və son günlərin, bilmirəm, siz izləyirsiniz bunu yox. Necə deyirlər, o baş bilənlər, Rusiya baş bilənləri var ki, bəzi o texnolog, Areşkin səviyyəsində, Areşkin, yəni familiyaları da oxşardır. Bunların səviyyəsində ki, yaxın zamanlarda ola bilsin ki, Putinin meydi çıxsın Kremlda. Yəni bunu görən ruslar da var da, yəni bunu başa düşənlər də var ki, ara gedir bu ölkə. Təbii ki, regionlarda keçdiyi sosial məsələlərlə bağlı partlayışlar başlayacaq. Belə ola bilməz, axı, belə gedə bilməz. Təşəkkür edirəm sizə. Kiyevdən ehtiyatda olan polkovnik Erxan bəy Nuriyev. Minnətdaram. Erxan bəy, uzaqlaşmayın, sizə bir sözüm olacaq. Təşəkkürlər. İzləyicilərimizin də xahiş 4000 adam izləyir. Lütfən 4000 bəyənmə ayrılmazdan əvvəl. Sabaha qədər Allah amanda.